Rəhman və Rəhim olan, bağışlayan Allahın adı ilə. Xoş gördük, əziz və vəfalı namsevərlər. Sübhün erkən çağında, müqəddəs Ramazan ayının 23-cü günündə, Ramazanın cüməsində, eləcə də ehtimal olunan 3-cü Qədir gecəsində bütün dualarım xalqımız, dövlətimizlə olsun. Xüsusi olaraq, oyaq qalıb, ayıq şəklində, İtayət və ibadət dolu könüllərindən süzülüb gələn duaların, inansları ilə dualarının Allah dərgahına çatacağına ehtiqat göstərən və savabına inanaraq, fəzilətinə inanaraq oruz tutan və oruz tutmağa niyyətlənən bütün soydaşlarımızın oruz və namazları əksikləri ilə qəbul olsun. Oruz tutmayıb, namaz qılmayıb. Fərqi yoxdur, bu Qədir gecəsində Qədir gecəsində edilən duaların Allah qatında qəbul olunacağına zərrə qədər şübhə etməyərək, mən də oyaq qalacağam, mən də Allahdan bağışlanma diləyərək, səhvlərimə, günahlarıma tövbə edəcəyəm. Ailəmin, övladlarımın, sevdiklərimin, vətənimin, dövlətimin rifahına, əmnamanlığına mən də göz yaşları içərisində Rəbbimdən diləyəcəyəm deyə düşünən Könül sahiblərinin də himayətçisi qoy bu gecə hörmətinə, Qədir gecəsi hörmətinə, eləcə də müqəddəs cümə naminə Rəbbim qəbul etsin. Bəli, vaxtı çox istismar etmək istəmirəm. Bugün də fərqli qonaqlarımız olacaq. Ancaq öncə canlı efirimizdə olan qonaqlarımı təqdim etmək istəyirəm. Yenə də Ramazanın işığında Ramazanın fəzilətlərini, Qədir gecəsinin fəzilətlərini sizlərlə bölüşmək üçün, canlı efirə ünvanladığınız səsli mesajları cavablandırmaq üçün meydanda, mənəvi mühitdə məni tək qoymayan millətin vəkili, dövlətinin, vətəninin varlığı uğrunda təmənna gözləmədən Allah bilsin mənə bəs edər düşüncəsini könlünə hakim edən və seçən əsl millət vəkili və hər birimizin sevimlisi, Əxlaq adamı, dövlət adamı, millət vəkilimiz Ceyhun Məmmədov. Ceyhun Məmmədov, xoş gəlmişsiniz. Xoş gördük. Qədir gecəniz mübarək olsun. Sizin də. Cümləniz mübarək olsun. Allah razı olsun. Yenə dediniz, seydim, mən sonuna qədər inamın işığında, bu marifləndirmə işində, hətta xanım redaktora mənsiz belə getdikdə, axırıncı verilişdə, hansı gün lazımsa mən bu xidmət yolundayım, söylədiniz. Elə vətənə, dövlətə, din-dövlət münasibətlərinin möhkəmlənməsinə, və İslamın doğrularını insanlara çatdırmaq yolunda mücadilə verənlərin niyyəti, davranışı, əməli bütöv belə olur. Ona görə sizə təşəkkür edirəm. Var olasınız. Mən təşəkkür edirəm, Seyid. Estağfurullah. Allah razı olsun. Danışacağıq. 2 saat vaxtımız İnşallah. Var. İnşallah. Digər qonağım, inamın işığında artıq 100 minlər onu tanıyır. Hətta mən şəhid doğmaları ilə hörmətli millət vəkilim ziyarətə getdikdə artıq o da bizimlə gedir və şəhid doğmaları onun səsinə heyranlığını bildirirlər. O, dini mühitin, ilahiyyətin üstünün da uğurudur. Sizin də ilahiyyətin üstünün üzərində ayrıca bir haqqınız var, ilk rektor olaraq, qurucular, o qurucusu olaraq. Azərbaycan ilahiyyətin üstünün 3-cü kurs tələbəsi, öz gözəl bəlağətli Quran avazı ilə könülləri fəth edən Əmra Eminov. Əmrah, yaxşısan? Çox sağ olun, yaxşı. Hər şey qaydasındadır. Hər şey yaxşı. Daha maşallah, təlaş filan görmürəm. Maşallah olsun. Allah razı olsun. Onda Quran gecəsində yenə də qoy söz Quranın olsun. Quran gecəsində qoy söz Quranın olsun ki, Quranın və şəhidlərin şəfaiyyəti həmişə etdiyimiz dua qüvvədə qalsın. Allahın özünün seçdiyi Qarabağın xilaskarı, Qarabağın fatihi İlham Əliyev cənabları başda olmaqla Allahın ordusu kimi Rəbbin özünün seçdiyi yenilməz ordumuzun qəhrəman qazilərimizin, ekran başında bizi izləyən, bizə dəyər verən dəyərli izləyicilərimizin üzərindən əksik olmasın. Niyyət edəcəksən, bu niyyətində bir fərq olacaq ki, digər 3 şəhidimiz var vətən dövlət adına. Onlar canlarını fəda etdilər və qəsbikar, hiləgər düşmən olan erməni silahlı qüvvələrinin təxribatının qarşısını alarkən, vətən adına, Qarabağ adına, torpaqlarımız adına şəhadət şərbətinə təşni idilər və onu istilər, şəhid oldular və onların adlarını Zalov Vidadə Nizamoğlu, Həsənov Erşad Qabiloğlu,
Tağıyev Səbuhi Gündüzoğlu. Bu üç biz dəfin olduqları gündə hər üçünü hər gün hörmətli millətvəkilim canlı efirdə Quranla yad edirik. Onların hər biri daxil başda olmaqla bütün vətən şəhidləri adına niyyət edəcəksən və digər Azərbaycan dövlətçiliyi üçün. Bu müasir Azərbaycan dövlətçiliyini, Azərbaycan dövlətini bizə miras qoyan və onun uğrunda şuurlu həyatını fəda edən ümummilli liderimiz mərhum Heydər Əliyev cənabları başda olmaqla, çünki qədir gecəsidir, əziz bir gecədir, mübarək ruhların pərvazlandığı bir gecədir, onlar haqq sahibləridir. Ümummilli liderimiz başda olmaqla bu vətənin, bu dövlətin, bu bayrağın uğrunda mücadilə vermiş böyük fikir adamları olub. Söz adamları olublar, mədəniyyət sayəsində, elm sayəsində onları da anmaq nədəndir? İmandandır. Ona görə qoy, söz Quranın olsun. Niyyət bəllidir. Bəli. Buyur. Əuzu billahi minəşşeytanirracim. بسم الله الرحمن الرحيم يا أيها الذين آمنوا استعينوا بالصبر والصلاة إِنَّ اللَّهَ مَعَ الصَّابِرِينَ وَلَا تَقُولُوا لِمَنْ يُقْتَلُ فِي سَبِيلِ اللَّهِ أَمْوَاتٌ بل أحياء ولكن لا تشعرون ولنبلونكم بشيء من الخوف والجوع ونقص من الأموال والأنفس والثمرات وبشر الصابرين الذين إذا أصابتهم مصيبة قالوا إنا لله وإنا أولئك عليهم صلوات من ربهم ورحمة وأولئك هم صدق الله العلي العظيم اللهم صل وسلم وزيد وبارك
ala Rasulillah ve alihil athar ala Rasulillah ve alihil athar. Her iki cihanın güneşine salam olsun. Muhammed Mustafa'ya salam olsun, onun mübarek ev halkına salam olsun, siddiklere, sadiklere, müttakilere, şehitlere salam olsun, adı çekilmeyen mezarlardan inleyen bir Fatiha mühtaz kalıp yok mu bir Fatiha, bir salam ve salat gönderip benim ruhumun azatlığı için mübarek sebepkar olan diye bağıran hıskıranlara salam olsun. Qarabağ şəhidlərinə salam olsun. Uhudun, Bədrin, Xəndəyin, Kərbəlanın, Çanaqqalanın, Qarabağın şəhidlərinə bir də salam olsun. Sübhün erkən çağında ehtimal olunan 3-cü Qədr gecəsində, cümənin erkən sübh çağında mələklərin belə bizi seyr etdiyi bu məqamda bizi izləyən, oxunan Qurana amin deyən əziz və sevgili izləyicilərimizə qoy agah olsun. Qoy Rəbbim xəbərdar etsin ki, canımız can Azərbaycanda mübarək gecədə ruhların pərvazlanıb, mələklərin belə bizləri seyr etdiyi bu anlarda əziz şəhidlərimizi yad etdik. Qoy şəhidlərimiz Kövsər başında Məhəmməd Mustafa ilə görüşənlərdən olsun. Qoy bu oxunan Qur'anın şəfayəti şəhid doğmalarının Həzrəti Əyyubun səbri ilə müjdələnməsinə səbəb olsun. Qoy oxunam bu Qur'an yaralı qazilərimizin şəfasına mübarək səbəbə çevrilsin. Qoy bu canlı efirdə Azərbaycanın mənəvi və dövlət adına bir millət vəkilinin Qur'an sədalarından, şəhidlər adına gözyaşından axdırılan o damlalar ahirətdə dövlətin, vətənin varlığına şəfayət olsun. Təşəkkür edirəm. Allah razı olsun Seyyidim. Hörmətli millət vəkilimi, rektorunu da çövrətdin. Evet. Əgər bu vətəndə bu cür millət vəkili varsa, dini, İslamı dəyərləri bilən, əgər bu vətəndə mənəvi mühit adına aydınlarımız varsa, bu vətənin varlığı da qiyamətə qədər mühafizə olunacaq, qorunacaq. Çünki dua can sığortamızdır. Duasız könüllər, qəlblər soyuqdur. O könül sahipleri yaşayarken dəfinsiz, kəfənsiz ölüdür. Bizi ağlattın, şəhidlərimizi yad etdik. İnşallah inanıram ki, Rəbbim xəbərdar edəcək. Sənin də özünün bibin oğlu şəhiddir. Biz oraya ziyarətə getmişik. Məkanı hər birinin cənnət olsun. Onun timsalında bütün şəhidlərimiz üçün ehsan olsun. İndi isə səni yola salıram. Çünki digər müəllimini canlı nefirimizə dəvət edəcəm. Yenə də Quran qiraətlərimiz olacaq. Var olasan Əmra. Gələcəyinə inanıram və ümid edirəm inşallah. Mən sizə təşəkkür, təşəkkür edirəm. Allah razı olsun. Çox sağ, sağ ol. Çox sağ ol. Bizi kövrətdin. Allah razı olsun. Təşəkkür edirəm. Bəli. Buyur, çox sağ ol. Təşəkkür edirəm. İmam layihəsinin Ramazan buraxılışı bir ay boyunca müqəddəs günlərin məna və önəminə köklənəcək. İmsak və iftar vaxtı, xüsusi qonaqlar, ictimai şəxslər və aparıcı Seyid Cəmal canlı efirdə sizinlə olacaq. Səhər saat 4:00-dan və axşam saat 18:45-dən başlayaraq 055-558-9049 WhatsApp nömrəsinə səsli və ya yazılı formada suallarınızı göndərə bilərsiniz. İnan verilişinin Ramazan buraxılışına Cənnət ət məhsullarının baş sponsorluğu, Bərəkət çayının sponsorluğu ilə baxırsınız. Bəli, əziz və vəfalı inamsevərlər, bizə dəyər verən dəyərli izləyicilərimiz, Azərbaycan İlahiyyət Üniversitesinin 3-cü kurs tələbəsi Əmrah Eminovun Quran qiraəti ilə müqəddəs şəhidlərimizi, xüsusi olaraq 2 gün bundan öncə vətən adına düşmənin planlı şəkildə təxribatının, qəsdinin qarşısını qəhrəmanlıqla alarkən şəhadət zirvəsinə ucalan, onlar onsuz da Allahın aslanları kimi şəhadət şərbətinə təşni idilər
Və Rəbbim onları seçilmişlərdən qərar verdi. Hər üç şəhidimiz daxil olmaqla bütün şəhidlərimizi quranlandıq. Yenə də Quran gecəsidir. Yenə də şəhidlərimizi alacağıq. Dövlət üçün, milli mənafələrimiz üçün mücadilə verib haqq dünyasına qovuşmuş bütün haqq sahiblərini bugün Quranla, Fatihə ilə anmaq, zikirlə anmaq elə şəxsən inam komandasına layihə müəllifi olaraq söyləyirəm ki, bizim üçün iman məsələsidir. Ancaq digər bir nurlu qonağımı da təqdim etməliyəm. Azərbaycan İlahiyyət İnstitutunun müəllimi və mənim dəvətimə hər zaman Seyidin baş üstə mən də bu xidmət yolundayım. Seyhun müəllim kimi o da rektorunun getdiyi yolla demək olar ardıcıl olaraq hörmətli millət vəkilim Seyid bu meydanda sizi tək qoymaq olmaz. Bu bir xidmətdir və şükürlər olsun ki yüzlərlə izləyicilərimiz Seyhun müəllimi sizi və digər ilahiyyətçilərimizi canlı efirdə görməkdən məmnun olduqlarını bildirir və sizə çoxlu dualar göndərirlər. Ceyhun müəllim sizə, Əhməd müəllimə. Ramazan biz cümləmizdən, Ramazan biz ağışını aldı. Ramazan öz bərəkəti ilə, mənəvi iqlimi ilə bizə ilahi iradəmizin möhkəmlənməsinə, kamilləşməyimizə, itaət və ibadət dolu könlümüzdəki müəyyən əksiklərin pisliklərin açıq söyləyək, kənarda qalması üçün bizə fürsət tanıdı. Ancaq icazə versəniz, hörmətli millət vəkilmə ünvanlı yardım ilahiyyətçi alim. Cəhmən, biz Ramazanda Allahı tanıma kimi bir fürsət vardı. Və o fürsət qaçmayıb, hələ sayılı günlər qalsa da. Biz Ramazanda Allahı tanımaq üçün daha çox onunla dostlaşmaq üçün. Çünki biz bəzən etiraf edirsinizmi, siz bəzi insanlarımız, çoxumuz, bunu tam cəsarətlə deyirəm, Allahı kənara qoyub başqa dostlar axtarırıq. Və o dostlar bizi tərk etdikdə, bizə xəyanət etdikdə, mən ona filan şey etmişdim, mən onunla bu qədər çörək kəsmişdim, mən onu filan kəsə tapşırmışdım, mən onun ticari işlərinə yardım etmişdim, açıq söyləyirəm. Mən onun qızının, oğlunun toyuna getmişdim. Bu ara sözlərinə qədər söylər dostlar. Allah da sanki təbəssüm edər. Sən məni bir kənarda qoydun, mənim digər yaradılmış qulumu özünə himayəçi tutdun. Bax, həmin Rəbbi biz tanıya bildikmi? Əgər gecikmiş isə, bəlkə bu sayılı günlərdə bu gözyaşlı millət vəkilimə bu sualı verirəm. Qədir gecəsinin fəzilətini, anlamını, şəhid üçün ağlayan millət vəkilinə deyirəm. Əgər tanıya bilməmiş isə bu gecə hörmətinə mən etibar etdiyim və etimad göstərdiyim həm də ilahiyyətçisiniz siz, tək millət vəkili yox. Nələrə diqqət etməli? Elə bu anlam, bu dəqiqədən ekran başında bizi izləyənlər bəlkə də itaat və ibadətlərində yol verdikləri qüsurları saxlayaraq tövbə etdim, xəbərdar ol, ey Rəbbim, mən sənlə dost olmaq istəyirəm, mən sənlə bazarlığa gəldim bu gecə, söz sizin olsun. Bəli, Seyidim, əslində elə bu kimi məsələlər üçün, Allahı tanımaq üçün, Allaha yönəlmək üçün ən gözəl fürsətlərdən biri də Ramazan aydı. Əslində, mən bir neçə gündür bu barədə düşünürəm. Yəni, Ramazanın abhavası, Ramazanın mühiti tamamilə fərqlidir. Bunu yaşaya bilənlər də var, yaşaya bilməyənlər də var. İndi bayaq siz qeyd edirsiniz, Ramazan bizi ağışına aldı, artıq biz son 10 günlüyə doğru yaxınlaşırıq. Ümumiyyətlə, bizim Allaha münasibətimiz necə olmalıdır? Bu, ən çox müzakirə olunan məsələlərdən biridir. Qorxmalıyıq, yoxsa sevməliyik? Əlbəttə, Quranda qorxudan da bəhs olunur. Ümid və qorxu arasında. Bəli, ümid və qorxusu arasında. Amma ən düzgün iman Allahı sevərək onun dediklərini yerinə yetirmək. Onun bizə buyurduqlarını əməl etmək. Allaha görə onun bəndəsini sevmək, ona sevgi bəsləmək, ona məhəbbət bəsləmək. O baxımdan Allahın rəhməti çox böyükdür. Quran-ı Kərimdə bu barədə çox buyurur. İnsan nə qədər günah işləsə də, insan öz Rəbbinə qarşı nə qədər nankor olsa da, günah işlətsə də, nə vaxt bəndə öz Rəbbinə yenidən üz çevirəndə o onu bağışlayır. Baxın, yəni siz bəzən bir insana bir pislik edirsiniz, ya anlaşılmazlıq olur. İnsanlar var ki, aylarla, illərlə
düşmən münasibəti pəsdir. Nə qədər o gündə bizim bir dinləyicimiz baxan verilişə zəng eləmişdi. O bəli, maraqlı bir nüans oldu. Bəli. Yəni amma Rəbbimiz elə deyil. Rəbbimiz ona yönələn hər bir insanın duasını qəbul edir. Biraz ola bilsin hansısa ilahiyyatçılar, hansısa kimsə fərqli düşünə bilər. Amma mən hesab edirəm ki, əlbəttə namaz vacibdir, oruz vacibdir. Amma Allahın tutan, adını tutan, Allahı unutmayan, Allahı xatırlayan hər bir insanın Allah yanındadır. Allah onun köməyindədir. Bu bir mənalıdır. Yəni bu məsələni özünə xas eləmək, yəni bəzən baxırıq ki, belə hökm vermək, bəzən Estağfurullah, yani Allah'ın adına bile. Bəli, yani çalışırlar ama öyle değil. Aslında bəli, en güclü dost da, en güclü yaxın da, en güclü dəstəkçi de Allah'dır. Yani bakın, yani siz dediğiniz kimi sizi her insan hansısa bir məqamda tərk edə bilər. Ama Allah'ın böyüklüğü ondadır ki, bende ne kadar günah işlətsə de, yeniden ona üst tutanda, yeniden bağışlanma diləyəndə yenə də onun yanında olur. Heç mən sizə deyim, bəzən o qədər bəndə nankor olur, Allahını unudur, amma Allah heç vaxt bəndəsini unutmur. Biz bunu hər zaman görürük, bunu hər zaman hiss edirik. Ona görə də bu fürsətdən istifadə edib daha çox Rəbbimizə yönəlməliyik, daha çox ona dua etməliyik, dövlətimizi qorusun, ölkəmizi qorusun, prezidentimizi qorusun. Biz hər dəfə bunu deyirik, biz ağır bir günləri yaşayırıq, biz çox hiləgər, məkirli bir düşmənlə üz-üzüyük, son proseslər onu göstərir. Ona görə də o baxımdan yəni Allahı unutmayan, Allahı xatırlayan insanın da hər zaman Allah yanındadır, hər zaman ona köməkdir. Sahibsiz bıraxmaz. Bəli, heç vaxt, heç vaxt. Yəni o Quranda bir ayə var, Quranın bütün ayələri gözəldir. Allah Teala deyir, əgər sizi işlətdiyiniz hər bir günaha görə Allah cəzalandırsaydı, yer üzündə bir dənə də bəndə qalmazdı. Amma bu o demək deyil ki, biz də sui-istifadə edək. Bu da o da demək deyil ki, biz ona qarşı. Yəni, o insan güclüdür, o insan qüdrətlidir ki, o arxasını Allaha çevirir. Yəni, o mənada ki, özünə dəstək onu görür, ona dua edir, ondan yardım istəyir. O baxımdan da biz də bu ayda çalışırıq, daha çox dua edək, ondan daha çox istəyək. Allah hər birimizə kömək olsun, bu aydan həqiqi mənada istifadə edənlərdən olsun. Yəni, mən bayaq da dedim, yəni sanki Allah Teala bu 12 ay içərisində bir ayı bizə ayırıb ki, biz bu ayda daha çox fikrimizi cəmləyək. Bu ayda biraz azuqa toplayaq. Yox mu dua edən, yox mu məndən bağışlanma dedin? Yəni, Allah Teala özü deyir ki, şeytanların qolları bağlanır, əlləri zəncirlənir, bağlanır. Cəhənnəmin qapıları bağlanır. Biz də bu fürsətdən istifadə edək, ona daha çox dua edək, ona daha çox yönələk. Təşəkkür edirəm. Bu gözəl bir dua oldu. Həm millət vəkilinin, həm də xalqın sevimlisi olan idayətçi adim Ceyhun Məmmədovdan bu qədir gecəsində həqiqətən də belə söhbətlərə, irfani məqama köklənmiş xalqımıza və qədir gecəsini əhya edən gecəni səhərə qədər oyaq və ayıq qalan bütün soydaşlarımız üçün məncə böyük bir müjdədir. Əziz və nurlu qardaşım, çoxlu suallar var. Əgər incə məsələniz, suallardan qəbul edək, onsuz da siz bugün Quranda oxuyacaqsınız və heç arada gedə bilməzsiniz, ilahi də oxuyacaqsınız. Azərbaycan İlahiyyat Üniversitesinin kafedra müdürünün ilahiyyat oxuması xalqın çox sevinməsinə səbəb olub. İnanın, yüzlərlə, millərlə insanlar ondan çox məftundurlar. Niyə qardaş Türkiyədə Diyanətin xətti ilə biz bu gözəllikləri görürdük. Amma indi şükür edirlər ki, maşallah, bu ilki inamın ışığında mən kiməm ki, dövlətimizin himayəsi ilə biz bunu bacara bildik. Bu bir yoldur. Böyük, çox etibar etdiyim və dövlət adına inandığım bir dostumuz mənə telefon açmışdı, söylədi ki, Seyid Cəmal, bu cığır açıldı. Mən dedim, cığırı böyütmək artıq dövlətin üzərinə düşən məsələdir. Suallardan qəbul edək. Haqqınızı halal edin. Edək. Çünki yüzlərlə sual var. Fürsətdir. Vaxtımız da var. Buyurun, xanım redaktor. Salam, axşamınız xeyir olsun. Qarşıdan gələn Ramazan bayramımız mübarək olsun. İnşallah. Allah orucuzu, namazınızı, dualarınızı qəbul eləsin inşallah. Amin, inşallah.
Amin. Mən bir dənə sualım var, zəhmət olmasa onu səsləndirərdiniz. Mən bilmək istəyirəm ki, bir ailədə, üzr istəyirəm, ərlə, arvad bir-birlərlə danışmırlar, amma ikisi də oruç tutublar. Yəni, nə dərəcədə düzgündür? Bu suala zəhmət olmasa cavab verərdiniz. Təşəkkür edirəm. Görürsünüz, Qədir gecəsində ruhların belə bizləri seyr etdiyi, mələklərin belə bizləri seyr etdiyi məqamda Qədir gecəsində canlı efirimizə inamın bir dəyərdir, üstünlüyü budur ki, insanlar bizdən doğruları yol göstərməyə inanırlar, istəyirlər və inanırlar adı kimi, inan bəsləyirlər. Çox üzücüdür, amma buna bənzər, hörmətli millət vəkilim, onlarla suallar var, biz ümumiləşdiririk. Öncə sizdən mən sualın cavabını istəyirəm. Hə. Çox üzücüdür, mən istəmərəm belə sualları bəlkə də efirə daşıyam. Yox, amma çox doğru eləyirsiniz. Mən bunu ona görə edirəm ki, bəlkə də bugün həmin o iki ailə, hərəsi bir kənarda, ekran başında bizi izləyirlər. Elə isə Allah rizası, ilahi rizanı haqq etmək istəyirsinizsə, Allah yolunda olan həqiqi elm və irfan adamı, dəyərli insanlarımızı, aydınlarımızı dinləyin və bundan nəticə çıxarın. Buyurun. Müsəlmanın müsəlmanla küsməsi və üç gündən çox küsülü qalması haramdır. Əgər bu bir-birindən küsmə üç günə qədər barışılmazsa, üçüncü gündən sonra içki içirmiş kimi haram bir feildir, haram bir iştir. Bunu dərhal sonlandırmaq lazımdır. Belə bir şey də var ki, kim bunu ilk sonlandırarsa, küskünlüyü aradan qaldırarsa, səvab onundur. Ən çox səvab onundur. Qadınla kişisi arasında olan küskünlük daha ağır bir günahdır. Hətta yalan İslamda qadağan bir... Gəl ki, Ramazanda ola və hər kisi orusu ola. Yalan qadağan olduğu halda icazə verilən bir yer var ki, o da kişi ilə qadın arasında, ər-arvad arasında küskünlüyü aradan qaldırmaq üçün onlara yalan danışmağa din icazə verir. Bu ər-arvad arasındakı küskünlüyü o qədər ağır bir günahdır ki, hətta yalan danışaraq ikisini barışdırmağa din icazə verir orada. Təşəkkür edirəm. Çox qısa da olsa, hörmətli millət vəkilim, sizin də müdaxiləniz vacibdir. Ramazan ayında əgər insanlar fəzilətinə inanaraq, savabını Allahdan umaraq, ailə, xanımı və kişisi iftar edirlər, oruç tuturlar, Allahdan bağışlanma diləyirlər, amma Allahın rizasına uyğun davranışa sahiblənmirlər. Məncə, burada ahirətə inam gətirmə kimi düşüncədə bir zəiflik vardır, bir boşluq vardır. Buyur, hörmətli millət vəkili. Belə bu məsələdən çıxış edərək, mən bir məsələnin üzərində xüsusi durmaq istəyirəm ki, Buyurun. Yəni, bizim ibadətlərimizin əsas məqsədi Bəli. Orucun da, namazın da və bütün digər ibadətlərin Buyurun. Də əsas məqsədi bunun bizim əməllərimizdə əks olması və təcəlli etməsidir. Yəni, bu nə deməkdir? Namaz qılan insan, bütün oruç tutan insan bütün günahlardan, pis əməllərdən uzaq olmalıdır. Təmizlənib arınmalıdır. Allah Taala Quranda da deyir ki, namaz sizi pis əməllərdən, Bəli. Günah əməllərdən çəkindir. Doğrudur. Ona görə də belə məsələlərdə, yəni bizim belə deyək, münasibətimiz iki cür münasibət. Hı. Yəni, belə baxsaq məsələyə bir, Rəbbimizlə olan münasibətimiz və bir də insanlarla olan münasibətimiz. Bu Rəbbimizlə olan münasibətimiz bizim onun bəndələri ilə olan münasibətində də özünü göstərməlidir. Ona görə də mən oruç tuturamsa, dönə-dönə biz bunun üzərində dururuq. Bu mənim əməlimdə əksini tapırsa, bəzən insanlar eqolarını yenə bilmirlər, təkəbbürlərini yenə bilmirlər, kini nifrət uzaqlaşdıra bilmirlər. Və ona görə bəzən küsülü olurlar, bəzən inci yorurlar. Bilirsiniz, mən keçən dəfə dedim, əgər Allah bütün günahları bağışlayarsa, biz kimik? Bütün dünyanı, bütün bəşəriyyəti yaradan odur. Və o deyir ki, mənə tövbə edin, mən sizin günahlarımı. Bu ailəyə çağırışınız varmı? Əlbəttə ki, mən onlara çox belə xüsusi tövsiyə elərdim ki, kini, küdurəti qoyun. İndi bizi izləyirlər yəqin. Bəli, siz öz ibadətinizə bu bir-birinizlə küsülü qalmaqla xələl gətirirsiniz.
sizin bu cür davranışlarınız ibadətinizin kamilliyinə təsir edir. Doğru. Yəni siz bir ailədə iki insan necə küslü ola bilər? Siz necə imsak edirsiniz? Siz necə iftar edirsiniz? Ola bilər insanıq, hər birimizin xətamız var. Küsurumuz ola bilər. Hər birimizin ailəmizdə ola bilər. Amma biz güzəşdə getməyi də bacarmaq. Dinimiz güzəş dinidir. Ramazanın bərəkəti ondadır ki, insanlar bir masa ətrafında oturur. Bir-birini sevirlər. Bir-birinə diqqət göstərirlər. Bir-birinə qulluq göstərirlər. Ona görə mən buradan elə fürsətdən istifadə edib tərəflərə müraciət edirəm. Ola bilər tərəf biri güzəştə getsin, biri güzəştə getməsin. O güzəştə gedən tərəfin savabı daha çoxdur. Yəni dinimizdə ən böyük belə bəyənilməyən əməllərdən biri də küsməkdir. Bu Əhməd müəllim də qeyd elədi. Yəni müsəlman müsəlmandan küsməməlidir. Və xüsusilə də ailə bizim üçün müqəddəsdir. Ailə münasibətləri çox önəmlidir. Dinimiz bunun üzərində çoxdur. Xanım və kişi küsülü olanda o ailəyə də, övlada da, evdəki münasibətlərə də təsir edir. Ona görə bu Ramazan ayının bərəkətindən, feyzindən istifadə edib mütləq barışın ki, həyatdır, bu gün var, Allah da bağışlasın. Sabah bilmirik nə olacaq, o bir gün nə olacaq. Gəlin hər günümüzü doğru istifadə edək, bir-birimizi sevək. Sevmək imandandır, bağışlamaq da imandandır. Və bu ayın bərəkətindən bəhrənərək, hörmətli millət vəkilimin və ustadımızın söylədiyi kimi, gəlin bu gecə küsüllər üçün barışma məqamı olsun. Gəlin bağışlayaq ki, Allah da bağışlasın. Gəlin bağışlayaq ki, hesab qiyamətə qalmasın. Çoxlu suallar var. Birini qəbul edəcək. Ondan sonra sizinlə mənim sizdən xüsusi bir xahişim olacaq. Buyurun. Çaydan qəbul edin, xahiş edirəm. Seyidim, hər vaxtınız xeyir. Allah tutduğumuz oruçları, qıldığımız namazları qəbul eləsin. İnşallah. Biz elə bil ki, qaynanamla Qədir gecəsində oturduq, namaz qıldıq, namazlar qıldıq, dualar elədik. O deyir ki, mən niyyət elədim ki, qəza oruclarımla qılıram. Mən də deyirəm ki, mən də niyyət elədim, yəni ki, Allah rızası üçün qılmağa. Hansımızın niyyəti düz olub? Bir dənə bu sualı zəhmət ol. Əhsən belə gəlinlərə. Xanım redaktor, təşəkkür edirəm. Nə gözəl nümunə var ortada. Hər biri mənəvi ibadətdən, oruc ibadətindən, Allaha itayətdən, ilahi təslimiyyətdən, könül dünyasında bir pərvazlanma baş verir. Yəqin ki, bəhsə giriblər. Mütləq, inanın, mütləq belədir və deyiblər, Seyidimizdən inamın işığında bu mübarək gecədə bunu soruşacaq. Həqiqət nədir, onu söyləyəcəklər. Əhməd müəllim, buyurun. Sualları biraz qısaya deyin ki, zamanımız olsa da çoxlu suallar var. Hətta mən bildiyimə qədər bu gün üçün xanım redaktor 300-dən artıq tək sualı cəmləşdirir. Yəqin ki, biz bunun 30-unu heç qəbul edə bilməyəcəyik. Buyurun. Biraz sürətlə cavab verəlik. Əməllər niyyətlərə görədir, hədistir. İbadətləri də yerinə yetirərkən mütləq niyyət edilməlidir. Qəza namazı qılınarkən də onun hansı qəza namazını olduğunu müəyyənləşdirmək vacibdir. İndi biz burada gəlinimizin daha çox haqlı olduğunu söyləyəcək, yoxsa qaynənənin? Hörmətli millət vəkilim, bunu da siz söyləyin. Amma tərəf tutmayın. Buyurun. Onun daha doğrusunu... İslam kitabı nə deyir? Daha doğrusunu Allah bilir. Əsas odur ki, burada bir gözəl nümunə var. Biz bəzən bu, təəssüf ki, mediada gəlinlə qaynənə münaqişələr. Bəzən çox qabardılar. Əslində bizim qarşımızda gözəl bir nümunə var ki, nə gözəl. Qaynanı ilə gəlin. Hər ikisi ibadətindir. Və bəhsləri də nədən qaynaqlar? Birləşərək, bəli, bir-biri ilə kinli, küdurətli münasibəti yox, bir-birinə sevgi münasibəti bəhsləyərək Allaha dua edirlər. Orada oruç ifadəsi işlətdi. Yəqin ki, xanım qəza namazları nəzərdə tutur. Yəni, burada Qədir gecəsinin özünə xas əməlləri var, özünə xas xüsusiyyətləri var. Yəni, onlar onu da edə bilərlər və qəbul edən Allah da onun daha doğrusunu, daha yaxşısını Allah da ala bilir. Əsas odur ki, səmimi qəlbdən insanlar etsinlər və bir də əgər qəza namazları olubsa, bu namazları buraxıblarsa, o fürsətdir, o namazları da qılsınlar ki, sabah o hesabda onların əməllərinə təsir edəməz. Təşəkkür edirəm. Mən bunu əfvinizə sığınaraq söyləyim. Çünki siz ilahiyyatçısınız, hörmətli millət vəkilimdə, kafedra müdürü də. Mən şəxşunasam,
Bəzən dostlar mənə sorduqda, bilmirəm, bəlkə yanlış deyirəm, deyirəm bu nəyə bənziyir? Birinə borcum var, o borcu kənara qoyub, vermədən gedib başqa birisinə pul xərcləyirsən. O Qədir gecələrində də məncə, bilmirəm, bəlkə də səhv deyirəm, məncə qəza tərəf tutmuyor, məncə qəza namazlarını icra etsək, bəlkə də bu daha olur. O vacib namazlardır, fərz namazlardır. O baxımdan, yəni o düşüncə ilə söyləyirəm. Çünki qayda budur ki, vacib namazların qəzası da vacibdir. Ya, indi, əlbəttə, yəni bir indi Qədir gecəsində bir nafilə namazları var. O yəni, da var. Var, bir də vacib namazlar. Əlbəttə, indi biz həyatın işini bilmirik. O bir mənalıdır. Hər şey ola bilər. Bəli. Əlbəttə, fərz namazlar daha vacibdir, amma mən düşünürəm ki, fərz namazların başqa bir vaxtda da qılaraq, düzdür, o Allahın verdiyi ömürdən asılıdır. Amma bu Qədir gecəsini özünə xas bir formada keçirə bilərik və həmin formada istəsələr, çünki gecə uzundur, namazlarının qəzasını icra edə bilərlər. Çox istəyirəm, hörmətli millət vəkilimdə, xanım redaktor mənə söyləyir buradan. Deyir, çoxlu suallar var, qısa cavab istəyəcəm. Məsələn, deyir, biz... İhtimal olunan Qədir gecələrində xüsusi qıldığımız namazları əgər unudub qılmamışıqsa, təbii ki, o hökm deyildir, bilirəm. Amma insanlar israrlı da dinin asla. O nə qədər qüsurdur? Biz onu yenidən icra edə bilərikmi, söyləyirlər? Xeyr, yenidən icra etmək ehtiyac yoxdur. Adətən alimlərin belə bir fikri var. Bəli, qəza namazları varsa, qılmadıqlarımız varsa, Qədir gecəsində nə etmək lazımdır? Heç olmasa bir günlük qəza namazları qılıb, ondan sonra nafilələr qılmaq yaxşıdır. Ancaq qəza namazında o nafilə namaz qıla bilməyibsə, o Qədir gecəsinin xüsusi bir namazı var da bunu sonradan qılmaq deyə bir şey yoxdur. Təşəkkür edirəm. Yəni, həmin namazın qəzası yoxdur. Demək ki, o hər iki qaynənə və gəlin ilahi itayətlə, ibadətlə, namaz ibadətlərini, oruc ibadətlərini davam etdirsinlər. Biraz da səmimiyyətlə söyləyim, nə gözəldir bu bəhsə də davam etsinlər. Xeyir də yarışırlar. Bəli. Hörmətli ustadım, bilirsinizmi, gəldiniz bir ilahi oxudunuz efirimizdə və yüzlərlə inamsevərlər xanım redaktora ünvanlayıblar ki, əziz seyidimizdən təvəqqə edin ki, dəyərli Əhməd Niyazov, Azərbaycan İlahiyyət Üniversitəsinin kafedra müdürü, ilahiyyətçi alim, o yenə də ilahiləri oxusun və bu ilahiləri də şəfayəti ilə əziz şəhidlərimizin pak ruhları üçün ehsan olsun. Belə istəyənlər yüzlərlədir. Quran da oxuyacaqsınız, ancaq birinci ilahi oxumanızı, ilahi deyək də, təvəqqə edirəm. İcazənizlə. Buyurun. İlahi mövzusu bundan ibarətdir. İrfan ədəbiyyatı ilə bağlıdır. İrfan məqamı ilə bağlı belə bir hadisədən bəhs edilir. Dərviş Allaha qovuşduqdan sonra, o mərifətullah məqamına gəldikdən sonra özünə sual verir. Bəs mən kiməm? Allahı idrak edir, ancaq özünü idrak edə bilmir. Aciz qalır. Və orada bu düşündüklərini, təsəvvürlərini sözə tökür. Həmin məqamı ilahi şəklində deyirlər. Onu oxusaq. Deyir, bilirsənsə danış, ibrət alsınlar. Bilmirsənsə sus, adam sansınlar. Mən susuram ki, məni də savadlı sansınlar. Siz başlayın. Allahu Allah, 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 Allahu Allah. Ömrüm bitirmiş viranəmiyəm, ağlın itirmiş divanəmiyəm. Allahu Allah, Allahu Allah, Allahu Allah, Allahu Allah. Yanıb dururam, dönüb dururam,
Kanad vururam mestanemiyem. Allahu Allah, Allahu Allah, Allahu Allah, Allahu Allah. Eşke can feda olsa ne fayda, eşk oku yayda kemanemiyem. Eşke can feda olsa ne fayda, eşk oku yayda kemanemiyem. Allahu Allah, Allahu Allah, Allahu Allah, Allahu Allah. Allah sesinize, nefesinize, elminize güc ve kuvvet versin. Hakikaten de menevi ruhumuzun dirçelişine ele esil mübarek sebepkar oldunuz. Elə demə, hörmətli millətvəkilim. Bəli, nə gözəl. Allahı daha çox anmaq, daha çox zikr etmək, daha çox xatırlamaq üçün necə Quranın o sehrində, ağuşunda sehirləniriksə, bax elə bu vəsflədə də o cür sehirləndik. Bu arada onda izləyicilərimizə deyəcək suallardan niyə saxladınız, ondan da qəbul edək. Buyurun. Salam, sabahınız xeyir. Sabahınız xeyir. Tutduğunuz oruçlar, kıldığınız namazlar kabul olsun inşallah. Bunu bilmek istedim ki, fitre çıxardarken fitreni yani valideynler vermek olar yoksa yok. Teşekkür ederim. Mən söylemişim komanda özlerimizde ki, hürmetli milletvekilim, Əhməd müəllim, yüzlərlə fitreyle bağlı, bayramla bağlı, zekatla bağlı suallar ünvanlanıb. Çünkü bayramın sonuna doğru yaxınlaşırıq. Allah dövlətimizi, xalqımızı xüsusi olarak itayet ve ibadetle vətəninə, dövlətinə, bayrağına, Müzəffər Ali Baş Komandanına bağlı olan her bir kəsin bayram sevincini yaşamasını Rəbbim sonsuz mərhəmətindən, xəzinəsindən ihsan etsin. Ona göre bu sualları mütləq cavablandırmaq lazımdır. Önce sizden başlayaq. Bəli, bir şəxs ehtiyaçlarını təmin etməklə cavabdeh olduğu şəxslərə fitrəsini, zəkatını, xümsünü də verə bilməz. Bunlar kimlərdir? Birinci dərəcədən yaxınlarıdır. Ata, ana, baba, nənə, yuxarıya doğru. Bunlara üsul deyirik. Üsul və furua. Furu da oğul, qız, nəvə, nəticə, kötücə, soy, soya, yuxarıya və aşağıya doğru bunların məişətini təmin etməklə cavabdehdir. Onlara verə bilməz. Onun xaricindəkilərə uzaq qohu məqrabaya ehtiyacı olanlara verməlidir. Təşəkkür edirəm. Hörmətli millətvəkilim, siz layihəçi adam olaraq görüşlərdə fərqli münasibətlər varmı yoxsa? Ya bilirsiniz, yəni bunun üçün biz fitrə zəkatının fəlsəfəsinə baxmalıyıq. Yəni bu verilməlidir o vəsaitə həqiqətən ehtiyacı olan. Möhtaclar söyləyə bilərikmi? Bəli, bəli. Ən doğru ifadə məncə budur, möhtaclar. Əlbəttə, bilirsiniz, orada məsələ nədir? Onsuz da biz valideynlərimizə görə mükəlləfik. Borcluyuq, borcumuz var ki, onlara o diqqəti, qayğını göstərir. Fitrə zəkatı nə üçündür? Bu, əsas onun hədəf və məqsədlərindən biri də imkansız insanlara bayramı keçirməyə imkanın yaradılmasıdır. Yəni elə insanlar var ki, onların o qədər imkanları geniş deyil. Ona görə də bunu daha çox imkansız, həqiqətən o vəsaitə ehtiyacı olan insanlara, zəruri ehtiyacı olanlara. Bəli, olanlara, bu elm tələbəsi də ola bilər dinimizdə, yəni yetimlərə, daha çox ehtiyacı olan insanlara çalışaq. Bəli, çalışaq. Yəni, hər bir vəsaiti, hər bir zəkatı öz ünvanına çatdıraq. Doğru. Bu çox önəmlidir və buna görə də bizi məsuliyyət daşırır. Biz bunu bir-birimizə verəcəksə, onda bu düzgün sizə olur. Sizə elə gəlmirmi? Çox özür istəyirəm. Suallar çox olsa da deyəcəm. Mən o izləyicimizin haqqına girərəm, o izləyicimiz üçün nəzərə tutmuram. Yüzlərlə insanlar var, mən bundan çox əndişələnirəm və narahat olaram. Nəinki əndişələnmək? Rahatsız olaram bir iman adam olaraq, bir ziyalı olaraq da. İnsanlarımızın çoxu deyir ki, mən atanama versəm olarmı? Bacı qardaşıma versəm olarmı? Qardaşım, sevgili dostum, sevgili bacım,
Onlara cibine, sen olsuz da borçlusan. Sol cibine çıkarıp sağ cibine koymanın mı nasıl? Olur mu? Bu bizim milli kimliğimizin düşüncesine de yad olan bir davranıştır. Doğrudur mu? Tamamıyla doğrudur. Yani biz onsuz. Sen imkanın varsa yani biraz, kardeşin niye töresin Rusya'dasın? Eminim ki bizim o bizi dinleyen kardeşimiz samimi. Yok bu tamam. Aydınlaştırmak için bunu deyir ama bunu yani bu eğer bu kapı açılsa buna kimse bir farklı fikir söylese biz onda o fitre zekatının da değerini itirerik. Değerini itirerik. Yani onsta sen mükellefsen bayram günleri valideyne itaat gösterme, valideyn kulluğunda durmak en birinci bizim vazifelerden biridir. Ona göre de orada fitre zekatıyla çok büyük bir meblağ da değil. Orada bir müayyen remzi meblağ da elbette müayyen insanlar için o kadar az olmayabilir ama bu fitre zekatını imkanlı insanlar verir. Ona göre de yaxşı olar ki bunu o tanıdığımız, bildiğimiz yani bugün aslında cəmiyyətimizdə belə insanlar kifayət qədər sosial yardımlaşma halına gətirir. Təşəkkür edirəm və bu arada mən sual qoşulmamışdan öncə ölkəmizin çoxlu sayda Allah onların mal və mülklərinin bərəkətinin xeyirlisi ilə halalı ilə çoxaltsın zəngin insanlarımıza müraciət edirəm. Siz o mala, mülkə Azərbaycan dövlətinin yaratdığı bu mümbit şəraitdə sahib olmuşsunuz. Allah Taala bir daha deyirəm bu qədər gecəsi hörmətinə halal mal və mülklərinizin bərəkətini daha da artırsın. Siz öz mal və mülkünüz hesabına fitrə zəkatını gözləmədən sayılı günlər qaldı. İbadət edə bilərsiniz. Öz malınızın və mülkünüzün hesabına yardımlaşmaqla, paylaşmaqla, çoxlu sayda şəhid qazi ailələrinin qapısını açmaqla, onlara hədiyyələri təqdim etməklə. Düzdür, bu məsələdə Azərbaycan dövləti, Heydər Əliyev fondu, Yaşad fondu, Dini Qurumsal Dövlət Komitəsinin nəzdində mənəvi dəyərlərin təbliği fondu, qeyri-hökumət təşkilatları fədakarlıq göstərirlər. Heydər Əliyev fondu bu məsələdə birinciliyi əldən vermir. Ancaq xalqın içərisindən zəngin insanlarımız bunu bir sosial yardımlaşma halına gətirməklə siz böyük ibadət sahibinə çevrilə bilərsiniz. Və növbəti Ramazana qəzasız, bəlasız, övlad itkisi ilə belə rastlaşmadan Allah tərəfindən öz sığurtanızı ödəmiş, öz sığurtanızı almış ola bilərsiniz. Mən bunu ilahi etiqadımla deyirəm. Mən bunu imanımın gücü ilə, Rəbbimin diktəsi ilə deyirəm, edin, qarşılıqlı olacaq. Çünki Allah dərgahında heç bir savab əməl cavabsız qalmaz. Mən bunu təkrar söyləyirəm, imanımın gücü ilə deyirəm, gec deyil, sabah inşallah Rəbbim sizi öldürməyəcək. Sağ və salamat, oyandıqda balalarınızı görəcəksiniz yanınızda. Xaricdə olsun övladlarınız, Allah xaricdə yaşayan balalarımızı da yerin göyün bəlasından qorusun. Düşünün ki, sizin övladlarınız yaşda o şəhid doğmalarının övladları torpaqda uyur. Onlar bu vətənin, bu dövlətin varlığı uğrunda, bizim uğrumuzda, balalarımızın yaşlıları da onlar, onlar torpaqdadırlar. Və bala baldan şirindir, balı yemisənsə onun dadını biləcəksən. Ona görə diri şəhidlərimiz var, diri şəhidlərimiz qazilərimizdir, onların qapılarını açın. Biz sizə borçluyuq deyin, onlar yaşda olan övladlarınızı aparın, onlarla tanış edin, onlarla dostlaşdırın, onların qəhrəmanlıq sənnaməsinin tarixini öyrənməsi üçün onlara rica edin. İnanın, bu əməllə, bu davranışla siz Allaha gedən yolun yolçuluğunda İmanıma and içirəm, Qur'ana and içirəm, siz bilet almış olacaqsınız. Siz tələsin, sabahdan o yana qoymayın. Növbəti Ramazana bəlasız, qəzasız, xətasız, övlad itkisi olmadan çıxmaq istəyirsinizsə, yardımlaşın. Yardımlaşmaq Allaha doğru uzanan əldir. Allah isə o əli, əl sahibini yanında, öz qatında uza məqamla müjdələyəcəkdir. Biraz uzun oldu bu çağırış, yerinə idi. Buyurun, növbəti sual. Hər vaxtınız xeyir, Allahın salamı olsun, gözəl və dəyərli insanlar sizlərə. Artıq bugün Qədir gecəsinin üçüncü gecəsidir. Allah hər kəsin qəlbində nə arzuları, nə diləkləri varsa inşallah ona çatdırsın. Mənim sizə sualım özüm haqqında olacaqdır. Birinci növbədə mən Allahdan heç kimə gənc yaşında ailəsinin dağılmağını arzulamıram. İstər xanım olsun, istər də ki, bəy. Mən 3 il idi ki, ailəli idim və ailəli olduğum müddətdə öz həyat yoldaşımla Allahın evinə ziyarət edib, orada biz niyyət edib, and içib, əhd-peyman bağlamışdıq ki,
biz bir-birimizlə olduğumuz müddətdə, hətta bir-birimizdən ayrılsaq belə, naməhrəmə baxmayacaq, naməhrəmin hətta əlini belə tutmayacaq. Elə oldu ki, bir neçə ay ötəndən sonra biz ayrıldıq və ayrıldığımızdan heç bir ay ötmədi, o getdi başqası ilə ailə qurdu, hətta mənim xəbərim olmadan, yəni məndən halallıq belə almadı. İndi əgər inşallah mən nə vaxtsa ailə quranda həmin xanımdan gedib halallıq almalıyam ya yox, yəni mən əhd-i peymanımı pozuram, yəni Allah qarşısında özümü günahkar hesab edirəm. Mən onun halallıq almalıyam ya yox, çox xahiş edirəm, mənim bu sualımı səsləndirəsiniz. Təşəkkür edirəm xanım bir doktor. Qədir gecəsində ruhların belə pərvazlandığı, mələklərin belə seyr etdiyi bu anda yəqin ki, qardaşımız, izləyicimiz kimsə o da Qədir gecəsini keçirir. Halalın haramdan ayrıt olunması üçün ilahi fürsət anında bir gecəsində belə sualları canlı efirə daşımaq lazımdır. Çünki bizim dini kimliyimizlə bərabər milli kimliyimiz var və milli kimliyimizdə əsl Azərbaycan kişisinin imana silah kimi sarılmasının bir aynasını görürəm. Səsinin titrəməsindən və hətta deyir ki, mən ondan deyir, halallıq almalıyam. Əhdə və peymana bağlı olan Azərbaycan kişisi. Biz 44 günlük müharibədə onun sübutunu gördük. Əhməd mənim, buyurun. Burada iki məsələ var. Birinci məsələ, gedib ondan halallıq almaq üçün heç bir səbəb yoxdur. Birinci məsələ budur. Artıq o əhd qarşı tərəfdən pozulmuşdur. Bəli, qarşı tərəfdən pozulmuşdur bu bir. İkincisi, orada əhd peyman bağladığı zaman bunlar hər biri ayrı-ayrılıqda Allaha söz vermişdirlər. Maide suresinin 82. ayəsindəki and içməni gerçəkləşdirmişdirlər. And vermişdirlər Allaha ki, ayrılsa da hər hansı bir naməhrəmə baxmayacaq. Ancaq bu ayrılıq meydana gəldikdən sonra bunlar əgər evlənəcəksə, əlbəttə ki, bu əhd pozulacaq. Həmin ayədəki kəffarə buna vacib olacaqdır. Kimin boyuna gəlir? Hər ikisinin. Elə mi? Hər ikisinin. Bəli, kəffarəni yerinə yetirdikdən sonra artıq evlənə də bilər. Normal həyata da davam edir. And içmə kəffarəsini yerinə yetirib həyatına davam edəcək. Təşəkkür. Ancaq qarşı tərəfdən halallıq almağa heç bir ehtiyac yoxdur. Minnətdarım. Hörmətli millətvəkilim, əlavəniz var mı? Mən ağırlı bir prosesdir. Ağırlı bir prosesdir. Amma belə onlarla bizə suallar Amma mən bir daha xalqımızın nə qədər böyük olduğunu görürəm. Əhdə vəfa edən. Bu böyük bir. Yəni boşanıblar. Amma imanın gücünə bax. İmanın gücünü millət vəkilinin gözlərində görürəm. Amma mən burada fürsətdən istifadə edib bilirsiniz, indi bəzən bizim xalqımıza qarşı kimlərsə ağıl öyrətməyə çalışırlar. Amma Azərbaycan dindarında olan səmimiyyət heç bir yerdə yoxdur. Doğrudur. Baxın, yəni gör nəyi fikirləşir bizim insanımız. Bunun üçün nə qədər incə qəlbli olmaq lazımdır. Bunun üçün nə qədər yüksək iman sahibi olmaq lazımdır. Mən burada fürsətdən istifadə edib belə Mən parlamentdə də bunu qaldırmışdım. Bizim vətəndaşlarımıza müraciət etmək istəyirəm. Peyğəmbərimizin s.ə.v. belə bir hədisi var, deyir, Əbğadül haləl ilallah ət-talaq. Allahın icazə vermədiyi, verdiyi ancaq ən xoşuna gəlməyən əməl boşanmadır. Təəssüf ki, son vaxtlar bizim cəmiyyətimizdə belə hallar artır. Və buradan da biz insanlarımıza müraciət edək ki, ailə qurmaq həm də güzəşdir. Bir-birinə Güzəşdə getməkdir, bir-birini sevməkdir. Olur, həyatda da olur, işdə də olur, evdə də olur. Çalışaq ailələrimizi qoruyaq. Yəni, övladlarımız üçün, dövlətimiz üçün. Cəmiyyət haradan başlayır, ailədən başlayır. Ailə nə qədər möhkəm olsa, ailə nə qədər güclü olsa, bizim cəmiyyətimiz o qədər güclü olacaq. Ona görə biz çalışmalıyıq ki, o ailələrimizi qoruyaq və o baxımdan da Yəni, dini baxımdan qeyd olunduğu kimi heç bir icazəyə ehtiyac yoxdur.
seçimini etsin, amma doğru etsin, düzgün etsin. Və burada da əsas meyyar odur ki, mən qısa şəkildə onu da deyim. Peyğəmbərimizin səsən bir hadisi var. Orada qeyd olunur ki, ailə bir neçə səbəbdən qurulur. Pula görə, şan şöhrətə görə və əxlaqa görə. Çalışın əxlaqlı, kim əxlaqlı insanla ailə qursa, o qazanmış olar. Əlbəttə, əxlaqı, soyu, malı hamısı yerində bir yerdə cəmlənsə daha yaxşı olar. Amma əsas meyyar olur, gözəllik, pul, şan, şöhrət yox. Əsas meyyar əxlaq olmalıdır. Ona görə də biz yəni ailə qurarkən, ailə qurduğumuz insanın imanına, əxlaqına, onun hansı düşüncəyə, fikrə malik olduğunu əvvəlcədən planlaşdırmalıyıq. Təşəkkür edirəm. Hər ikinizin cavabınız mükəmməldir. Çünki dinin gətirdiyi qaydalara, İslamın təməl prinsipləri ilə belə uyğundur. Çox təəssüflər olsun ki, biz boşanmalarla tez-tez rastlaşırıq. İstər xəbər saytlarına, istər televiziya proqramlarına baxdıqda bunun bəd nümunəsini görürük. Bunların səbəbləri var, erkən boşanmalar filanlar. İnşallah Ramazandan sonra da bununla bağlı verilişimiz olacaq və mütləq iştirak edəcəksiniz. Və inanıram, ideoloji baxımdan apardığımız işin uğurları olacaq. Elə bu qədri gecəsində ki, bu bir çağırış olsun. Mən inanıram, bunun nəticəsi mütləq müsbətə doğru olacaq. İndi isə çoxlu suallarımız var. İcazənizlə birini qəbul edək. Çünki xanım redaktor deyir ki, sualları az efirə veririk. İzləyicilər isə durmadan yazırlar. Hətta mənə yox, mənə dua göndərirlər. Xanım redaktora isə irad tuturlar. Buyurun, xanım redaktor. Sabah xeyir, Allah oruc namazlarınızı qəbul eləsin. Sizdən soruşum, elə bil mən bütün günü oruc tutmuşdum. Sonra axşam işdən gələnə yaxın yarım saata qədər elə bil ki, mən qızdırmışdım da. Uşaqlar məcbur elədi, atalarım məcbur elədi, açdım. Yarım saat qalmışdı, yəni məcbur elədilər, açdım. Onun qəzası bir gündür. Təşəkkür edirəm. Biz ən xırda suala qədər gündəmimizə daşıyırıq. Bunu da niyə? Eyniləşdiririk, hörmətli millətvəkilim. Çünki baxırıq, buna uyğun, çox sağ olsun komandamız. Xüsusi olaraq xanım redaktorun burada gecə və gündüzü yoxdur. Allah şahiddir. İftar açanda belə sualları tənzimləyir. 50-60 sual eyni məzmundadırsa, onun birini canlı nəfərə gətiririk. Buyurun. Orucu bilərək pozmaq iki yerə bölünür. Biri dözə bilməyib, hər hansı bir xəstəlik, qızdırma, təzik kimi hallarla oruca davam edə bilməyəcək şəkildə taqətsiz kimi hallarla orucu məcbur olub pozmaq. Belə hallarda sadəcə bir gün qəzası var onun. Ancaq dayana biləcək, iftara qədər normal tuta biləcəyi halda heç bir səbəb olmadan bilərək pozmaq onun artıq kəffarəsi var. Çünki onu söylədiklərindən belə anladıq ki, ortada qəsd niyyəti yoxdur. Qızdırmanın içərisində adam yanırsa, can Rəbbin yaradılmışlara əmanətidir. Xəstəlik səbəbi ilə pozluğu üçün bəli, bir günlük qəzası var. Təşəkkür edirəm. Onda hörmətli millətvəkilim, bir sual da qəbul edək. Mən qənimət bilirəm. Yəni, həqiqətən xanım... Bu ölkənin dini mühiti üçün, bəlkə də bunu bir 30% bilənlər var, 70% bilməyənlər var ki, bu mənəvi tələbat, mənəvi azlığın doldurulması üçün inam bir depo halına gəlib və sizlərin təbii ki, elmi, mənəvi gücünüzlə və dövlətimizin himayəsi ilə. Buyurun. Xeyir olsun. Sizi Sumqayıtdan narahat edirəm. İlk öncədən sizə təşəkkür edirəm ki, belə gözəl verilişi təşkil eləmişsiniz. Allah tutulan orucları, edilən duaları, qılınan namazları qəbul eləsin. İnşallah. Lahi, amin. Allahdan şəhidlərimizə rəhmət. Səngərdə duran əskərlərimizi Allah qorusun. Allah bütün xalqımıza kömək olsun. Bir sizə sualım olacaq. Qədir gecəsində qüsul almaq, qədir gecəsinin qüsulunu almaq vacibdirmi? Bir dənə onu bilmək istərdim. Bir zəhmət olmasa. Təşəkkür edirəm. Minnətdarım. Azərbaycan xalqı ağzı dualıdır, imanlıdır. Könül dünyası bütünlüklə ilahi eşqin şərbətini içmiş insanların bir yurt meydanına bənziyir. İsrar edir.
adam bu gecə üçün inancı ilə, eytiqadı ilə, imanı ilə ahirətə iman gətirmiş xalqıq biz. Necə söyləyiniz, əcdadlarımız. Əcdadlarımız. Hörmətli millət vəkilim, o ifadədən xoşum gəlir. Canlı nefrimizdə hər zaman deyir, əziz seyidim deyir, əcdadlarımız belə etmiş deyir. Buyurun, mən də istifadə edəcəm, halal edin. Bəli, yəni burada söhbət, əgər qüsülə ehtiyac varsa, qüsülü mütləq almalıdır. Yəni qüsül bu sırf Qədir gecəsi ilə bağlı bir məsələ deyil. Əgər qüsül hansı hallarda alınır, dinimizdə onun hökmü var. Bir de insanların anlayacağı bir deyil, boynunda qüsül varsa. Boynunda qüsül varsa alsın, amma mən elə fürsətdən istifadə edib bir məsələni də qeyd edəcəm ki, yəni bəzən biz bəzincə məqamları nəzərdən qaçırırıq. İndi biz Allahı görmürük, hiss edirik, duyuruz. O bizi görür. Biz harasa bir yerə gedəndə çalışırıq yuyunaq, çalışırıq təmizləməyə. Mən asıq söyləyirəm, keçən dəfə dedim bir millət vəkilinin yanına gedəndə, bir məmurun yanına gedəndə ən gözəl paltarlarımızı gedirik. Ona görə saçımızı belə düzəltdiririk, danışığımızı belə əzbərləyirik ki, birdən yanlışa yol verərək adam bizdən narazı qalar. Amma səni kontrol edən, canın qüdrəti əlində olan Rəbbin sən huzuruna yönələcəksən. Ona hesabat verəcəksən. Buyurun hörmətli millət. Bəli, o baxımdan yəni qüsül alıb dualarını, ibadətlərini eləyə bilər. Sadəcə burada yəni bunun birbaşa Qədir gecəsi ilə əlaqəsi yoxdur. Xanım belə də bu biraz da imanın gücünə bağlı məsələdir. İnsan daha belə rahat, daha bir səmimi formada etmək istəyirsə, əlavə bir qüsül də alaraq daha da pak olaraq Allah'a yönələ bilər. Mənəvi rahatlıq. Bəli, mənəvi rahatlıq tapa bilər. Amma bu amma qüsülün vacibliyi odur ki, indi biz onun qadın kişi arasında münasibət olarsa və ya başqa bəli, biz bunun indi şəri tərəfləri var da, onun boynunda varsa mütləq qüsül almalıdır. Mən ona görə dedim, onda daha o bəli, hökümdür. Bəli, hökümdür. Çox dəyərli və əziz qonaqlarım, bizim yenə də bir qonağımız var. Mən dəvət edəcəm Quran qarisi, Qarabağ qazisi, ümumili liderimizin adını daşıyan, Heydər Əliyev cənablarının adını daşıyan Heydər Məscidinin imamı, imam mavini və 44 gün imaribiyə könüllü qoşulmuş Abdullah Umudov. Onun da Quran gecəsində Quran avazı ilə, qirayəti ilə şəhidlərimizi anması. Çünki o şəhidlər ilə həm də ən çox onun qardaşları sayılır. Çünki qazilər elə potensial diri şəhid olanlardır. Bu ifadə nə qədər doğrudur, hörmətli millət vəkilim? Mən bir dəfə, siz bir də, mən də daimi bu qazilərlə bir yerdəyik və mənim dostlarımı siz bilirsiniz. Demək olar ki, bəlkə də 100% deyə bilərəm, amma 90% Qarabağ qaziləridir. 90-cı illərdən bugünkü günə qədər. Bir dəfə onlar mənə dedilər ki, hamısı bəs Seyidim, bizim məqamımız nədir? Dedim, siz potensial diri şəhidsiniz. Bəli. Bu ifadə nə qədər doğrudur? Əslində, elə bayaq da mən təsirləndim bu şəhidlərlə bağlı ayəni oxuyanda. Allah Taala Quranda deyir ki, Allah yolunda öldürülənləri ölü hesab etməyin. Çox maraqlı bir şey. Çox. Bəlkə də onların bugün ruhu bizlə bir yerdədir. Mən ona əminəm. Bəli, adlarını duyuram. Bəli, adlarını çəkirik. Ona görə də Allah qatında ən uca məqam şəhidlikdir. Şəhidlik məqamıdır. Yəni bundan uca məqam yoxdur. Quranda da bu barədə bəhsi. O baxımdan, yəni vətən uğrunda döyüşən, onun müstəqilliyi, ərazi bütövlüyü uğrunda canından keçən hər bir insan Allah qatında ən dəyərli insandır. Seçilmişlər. Sizin də dediyiniz ifadə çox yaxşı ifadədir ki, çünki nəyə görə? Mən də onlarla görüşəndə bəziləri deyir ki, müəllim, amma mən çox pis oğlan, deyirəm niyə? Deyir, Allah mənə şəhidliyi qismət eləmədi. Ona görə bizim belə vətən oğullarımız. Çünki niyyətləri. O insanlar şəhid olmaq üçün gedənlər var idi. Və bugün onlar baxın, nə düşüncədə deyir ki, mənə qismət olmaq, kaş mən də şəhid olurum. Məyus olur. O baxımdan sizin dediyiniz nöqtəyi nəzərdən əlbəttə onlar da diri şəhidlərdir. Çünki onlar şəhadəti arzulayan insanlardır. Təşəkkür edirəm, layiqli bir cavab aldım. Mən evəndə özüm rahatlandım və bu arada mənim özümün çox sevdiyim, artıq inamın işığında illərdir ki, şəhidlərimizə Quran oxuyan və özü də Qarabağ qazisi olan, Quran qarisi olan Abdullah qardaşımız buradadır. Bugün də sağ olsun bizim iftar süfrəmizin belə deyə təşkilatçısı olub. Var olasan, Allah ilahi ziyafətini qəbul etsin, inam komandasına etdim bunu.
Yenə də şəhidlərimizi yad edəcək. Çünki Quran gecəsidir, hörmətli millət vəkilim. Bugün daha çox Quranların oxuması, dünyəvi ölkə olan Azərbaycanda, Space televiziyasında, İnamın ışığında, Qədir gecəsində, cümənin erkən çağında, mələklərin belə seyr etdiyi bu məqamda Quranın oxuması Azərbaycanın, Azərbaycan dövlətinin, Azərbaycan dövlət başçısı Qarabağın fəaliyyəti İlham Əliyev cənabları başda olmaqla hər birimizin üzərinə ilahi nurun artması və çoxalması üçün mübarək bir səbəbdir. Elə isə səbəbimiz mübarək olsun, niyyətimiz isə bəllidir. Buyurun, şəhidlərimizin əziz ruhları üçün. Əuzu billahi minəşşeytanirracim. بسم الله الرحمن الرحيم إن الأبرار لفي نعيم على الأرائك ينظرون تعرف في وجوههم نظرة النعيم يسقون من رحيق مختوم ختامه مسك وفي ذلك فليتنافس المتنافسون الله أكبر بسم الله الرحمن الرحيم إن الأبرار لفي نعيم على تعرف في وجوههم نظرة النعيم يسقون من رحيق مختوم ختامه مسك وفي فليتنافس المتنافسون ومزاجه من تسنيم عينا يشرب بها المقربون الله أكبر بسم الله الرحمن الرحيم إنا أنزلناه في ليلة القدر وما ليلة القدر خير من ألف شهر تنزل الملائكة والروح فيها بإذن ربهم من كل أمر سلام هي حتى مطلع الفجر صدق الله العظيم
Allahümme salli ala seyyidina Muhammedin nebiyil ummi ve ala alihi ve sahbihi ve sellim. Allahümme salli ala seyyidina Muhammedin nebiyil ummi ve ala alihi ve sahbihi ve sellim. Allahümme salli ala seyyidina Muhammedin nebiyil ummi ve ala alihi ve sahbihi ve sellim. Allah səsinə, nəfəsinə güc versin. Bizi həqiqətən kövrətdin. Bir tapşıraq şəhidlərimizin əziz ruhları üçün. Çünki bu qədir gecəsidir. Bizim sevgili vətənimizdə rahat şəkildə bu qədir gecəsini həyata keçirməmiz, Qarabağ torpaqlarının işğaldan azad olunmasında əsl haqq sahibinə çevrilən, inşallah Kövsər başında könüllərin sultanı ilə görüşən, şəhidlərin sərvəri ilə görüşən şəhidlərimizin əziz ruhları üçün sən qazisən, Qarabağ qazisən, şəhid qardaşlarımız üçün, şəhid övratlarımız üçün. Amin. Amin. Allahım, ya Rabbi, ya Rahman, Rahimin, ölkəmizi, millətimizi salamat eylə, ya Rabbim. Amin. Allahım, birliyimizi, bərabərliyimizi, əmnamanlığımızı daim eylə, ya Rabbim. Amin. Allahım, kimlər birliyimizə, bərabərliyimizə, əmnamanlığımıza xələl yetirmək istəyirsə, onlara bir an olsa belə fürsət vermə, ya Rabbim. Allahım, bu torpaq uğrunda, bu din uğrunda canlarını fəda etmiş şəhidlərimizin məqamını uca eylə, ya Rabbim. Amin. Allahım, bu torpaq uğrunda, bu din uğrunda canlarından keçmiş olan şəhidlərimizin şəfaətinə nail olmağı bizlərə nəsib eylə, ya Rabbim. Amin, inşallah. Allahım, yaralı olan qazi qardaşlarımıza səbir, dözüm, şəfa ver, ya Rabbim. Amin, inşallah. Allah razı olsun, qoy dualarımız ərşə ucalsın. Amin. Salam və salat olsun könüllərin sultanına. Salam olsun onun mübarək ev xalqına. Salam olsun Qarabağ şəhidlərinin mübarək ruhlarına. Təşəkkür edirəm. Çox sağ ol. Bugün həqiqətən də iftarda da gəldin, canlı efirdəmizdə də şəhidlərimizi yad etdin, məsciddə də fədakarlıq göstərirsən. Allah uğurlarını artırsın. Çünki Azərbaycanın mənəvi mühitində, hörmətli millət vəkilim, dini camiyəsində milli məfkürüyə, milli şuura malik və bu şuurun, bu zihniyyətin daşıyıcılarının xüsusi olaraq gənclər arasında çoxalması, Abdullah kimi çoxalması Azərbaycanın milli təhlükəsizliyinin mühafizə olunması qədər vacibdir və labüddür. Biz bunu 44 günlük müharibədə gördük. Təşəkkür edirəm. İndi isə sual qəbul edəcəm, səni isə yola salacağım. Buyurun, növbəti sual. Allah razı olsun. Salam, axşamınız xeyir olsun. Əziz Seyidim, Allah tutduğunuz oruçları, namazları qəbul eləsin. Sizə bir sual vermək istəyirəm. Xahiş edirəm, mən o sualımı cavablandırardınız. Biz hər il fitrəmizi elə bir ki, bacıma verirəm da fitrəni. Bacımın elə bir ki, ailə qurmayıb, qəza keçirdi, iş qabiliyyəti yoxdur. Yəni, necə deyim, əlildi, iş qabiliyyəti yoxdur. Ona fitrə düşür-düşmür, xahiş edirəm, mən bu sualımı cavablandırasınız. Ancaq bacım pensiyaya dalır. Təşəkkür edirəm. Sabahınız xeyirli uğurlu olsun, Ramazanımız qəbul olsun, bayrama çevrilsin bütün dualarımız, hər günümüz. Bax, hörmətli millət vəkilim, inanın, yüzlərlə bu bayrama doğru yaxınlaşdıqsa, bizi bayrama çatdıran Rəbbimizə sonsuz şükürlər olsun. Allah itaət və ibadətlərimizi, oruçlarımızı, namazlarımızı əksiklər ilə qəbul etsin. Namaz qılmayan, oruç tutmayan bütün soydaşlarımıza da Allah yar və yardımcı olub, onların da oruc ibadətini həyata keçirməsi üçün Allah onlara fürsət versin. Çoxlu belə suallar var. Mən söyləyirəm,
Dedim, bəlkə bu sualları canlı efirə daşımayaq. Amma sonra düşündüm ki, əgər insanlarımız içərisində yenə də yüzlərlə vəfalı izləyicilərimiz var ki, düşünürlər ki, bacısına verəcək fitrə zəkatını, ata-anasına verəcək. Görünür, bu marifləndirmə işini daha da sürətləndirməyə zəruri ehtiyac var. İnsanlarımızın həm də günahdan mühafizə olunması üçün, elə bu mənəvi dəyərlərimizin həm də bir parçasıdır bu xidmət. Buyurun, sual işte. Seydim, yani aslında belə sualları siz efirə daşımağa çox yaxşı edirsiniz. Bu reallıqdır ki, suallara da biz baxanda görürük ki, biz bu insanları da qınamırıq. Bilgisizlik var ortada. Bəli, bilgisizlik var. Yani bunu mən sizin verilişi daimi izləyirəm və Allah görürəm. Allah razı olsun, təşəkkür edirəm. Allah razı olsun ki, siz hətta ən belə asan sualları da efirə daşıyırsınız və çox doğru edirsiniz. Təşəkkür edirəm. Və bir daha biz o məsələyə qayıdırıq ki, yəni fitrə zəkatı elədi ki, bu qohuma, yaxına, yəni söhbət yaxın qohumdan gedir. Bir yerdə yaşayan, bir ailədə yaşayan insanlardan gedir. Yəni uzaq qohum, imkansız qohum başqa. Amma bacıdır, qardaşdır, atadır, övladdır, nəvədir. Bunu olmaz. İnsanlarımız bunu nəzərə alsınlar. Yəni fitrə zəkatının məqsədi, hədəfi başqadır. Yəni burada da söhbət bir adam üçün 6 manat, 10 manat arası məbləğdən söhbət gedir. Yəni hər ailə üzvündən də bu 30 manat, 40 manat biraz aşağı yuxarı dəyişə bilər. Ona görə də yəni ən doğrusu və səhihi odur ki, siz bu fitrə zəkatını kənar insanlara verin. Kənar imkansız adamlara verin. Çox imkansız qohumunuz, qonşunuz, tanıdığınız, bildiyiniz insanlar varsa onlara verin. Bacıdır, qardaşdır, bayaq da sual verdi, atadır, anadır, nəvədir. Bir avasitə himayənizdə olan insanlardır, onlara etməyin. Yəni, biraz bu bizim ümumiyyətlə canımızda qohum sevərlik var insanlarımızda. Bu əslində alqışlanan bir məsələdir. Siz ona nəyisə etmək istəyirsinizsə edin. Amma fitrə zəkatını bu məsələyə qatmayın, çalışın, imkanı olan insanlara bunu edin. Yəni, xüsusilə də yeri gəlmişkən mən bir daha bu məsələyə toxunuram. Hər bir sədəqə, hər bir zəkat öz ünvanına çatmalıdır, doğru. Həqiqi sahibinə çatmalıdır. Biz bunun üçün çalışmalıyıq. Baxın, indi mən dünən də biz iftar deyirdik, elə Əhməd müəllimlə bir yerdəyirdik. Yəni şükür, Allah Taala bizim iftarlarımızda hər şeyi veribdi bizə. Bütün nemətlərimiz şükür var, yəni hər birimiz yeri. Dünyada milyonlarla insan su tapır, milyonlarla insan çörək tapır. Ona görə bizim də cəmiyyətimizdə bəzi çox imkansız insanlar var. Amma onların aburları, həyaları imkan vermir ki, onlar bunu dilə gətirsinlər. Bizim də üzərimizdə vacib odur ki, həmin ünvanları, həmin insanları tapaq, onlara dəstək olaq. Yəni, açığı dövlətimiz sağ olsun, indi siz dediniz, Heydər Əliyev fondu, bugün Yaşat fondu, bizim dövlətimiz çox yardımsevər, çox insanlarımıza diqqət qayğı göstərir. Amma bugün, bu da reallıqdır ki, elə insanlar var ki, günlərlə, bəlkə də aylarla ət tapırlar. Gündəli ehtiyaclarını ödəyə bilmirlər. Bəzən onlar ağız asmazlar, həyalarla sıxılmaq. Ona görə də çalışaq, yəni bunu o ünvanları tapacaq. Özü də dedi, o pensiyada alır, yəni dövlətdən. Ona görə imkansız insanları tapaq, onlara verək. Siz bacınıza dəstək olun, onun savabını qazanacaqsınız. Amma bu fitrə zəkatı tamam başqa məsələdir. Ünvanı fərqlidir. Sualı qoşmamışdan öncə diqqətinizə çatdırım ki, mən bir təşəkkürüm də var ki, biz bu gün 23-cü gündür də Allahın yardımı ilə müqəddəs cümə günündə artıq bizim inamın işığında etdiyimiz çağırışlar illərdir ki, öz nəticəsini verir. Amma bu il gözlədiyimizdən daha çox nəticəsini verməkdədir. Artıq mən onlarla deyə bilmərəm, günah olar, artıq inanıram ki, çünki onlarla mən bilirəm. Amma dəqiq mənə gələn informasiyalara görə yüzlərlə iş adamları, hətta onların içərisində onlarla dövlət məmurları, bax Seyid Cəmal çağırış etdi, biz bu çağırışa qoşulmalıyıq, bununla ilə dövlətçiliyimizə, dini dəyərlərimizə bir ehtiram aynasını göstərməliyik. Allah onların hər birindən razı olsun. Allah halal ruzilərini çoxalsın. Çünki elələri oldu ki, mənim şəxsimə müraciət etdilər. Mən isə ünvanları göstərdim. Hətta bir neçə dostlarımız var ki, mən sizin rayonunuzda neçə şəhid ailəsi var, sizin kəndinizdə neçə Qarabağ qazisi var. Onları ziyarət etsəniz,
elə bu milli mənəvi dəyərlərimizə, Ramazanın fəzilətlərinə böyük ehtiramdır. Sizin bəlasız, qəzasız, xətasız növbəti Ramazanınıza çıxmaq üçün mübarək səbəbdir. Və çox maraqlıdır, biz bunu canlı efirə daşımırıq. Və həmin ailələrdə inama səsli mesajlar göndərərək, əziz seyidim, sizin çağırışınızla artıq o yüzlərlədir bizə bildirirlər ki, bax filan kəs gəlmişdi, bax filan kəs gəlmişdi. Və bizə bu etimadı göstərdiklərinə görə və o iman hisslərinin oyanışına səbəbkar olduğumuza görə düşünürəm ki, bu layihəmiz artıq uğurun başlanacağındadır. Buyurun, hörmətli müvəkkil. Bu adamlara təşəkkür edirəm. Bəli, biz suallar elə aktual məsələlər olur ki, bunun üzərinə getmək lazımdır. Bizim insanlarımız da haqlarını azad etsinlər, halal etsinlər. Mən bilirəm bu da ideoloji baxımdan. Bəli, sual çoxdur. Hamımız bilməliyik ki, həqqi mülkün sahibi Allahdır. Demək, Quranda bu Qarutla bağlı çox məşhur bir rəvayət var. Onun o qədər malı mülkü olur ki, o malın mülkün xəzinəsini daşımaq üçün nə qədər insan tutur, elə açarlarına. Elə. Və buna deyəndə ki, bu mülkdən, puldan xərclə qayıdıb deyir ki, mən bunu öz savadımla, öz biliyimlə, öz gücümlə qazanmışam. Özüm qazandım, söyləyəm. Mən zəhmət çəkib qazanmışam. Allahı unudur. Doğrudur. Quranda bir neçə belə ayə var və Allah Taala bütün onun əlindən sərvətini alır. Yəni, bu malın, mülkün həqiqi sahibi Allah Taaladır. Əlbəttə, biz zəhmət çəkirik, əziyyət çəkirik. Amma Allah o qapını açmasa... Amma canın da sahibi Allahdır. Bəli, o qapını açmasa, bizim heç birimiz o malın, mülkün sahibi ola bilmirik. Ona görə də heç vaxt Allahı unutmamalı. Və bir də bəzən insanlar düşünür ki, onlar pullarını, mallarını xərclədikcə azalacaq. Əksinə. Allah Taala Quranda söz verir ki, o Allah yolunda xərclənən pulu mən daha bərəkətli edəcəm. Onu daha da artıracam. Ona görə o bax o insanlarımız ki var. Bilirsiniz, həyat elədir ki, bilmirik də nə olacaq. Bu məşhur bir salihlərin ifadəsi var. Çox ibrətamiz bir hekayədir. Deyir, insan dünyadan gedəndə iki bədbəxt hadisə baş verir. Birinci nədir? Nə qazanıb hamısını qoyub gedir. Allah Taala Quranda deyir ki, heç biriniz bilmirsiniz ki, nə vaxt, harada, necə dünyanızı dəyişəcəksiniz. Yəni, hər birimiz hər an dünyadan gedə bilərik. Amma bu dünyadan gedəndə nə var hamısını qoyub gedəcəyik və bir də bütün qazandıqlarımıza görə hesabım verəcəyik, hansı yolundan qazanmış. Və özümüzlə apara biləcəyimiz bir dənə etdiyimiz yaxşılıqlardır və salih əməllərdir. Ona görə də o mal, mülk əlbəttə lazımdır insanın normal yaşaması üçün. Amma xərcləyək. Bizdə bunun ənənələri olub. Hacı Zeynalabdin Tağıyev kimi və başqaları kimi və siz də sağ olun bu çağırışları edirsiniz. Və cəmiyyətdə də o ədaləti təmin etmək üçün, birgə yaşayışı, həmrəliyi təmin etmək üçün bu kimi dəstəklər çox önəmlidir. Və sizin həmin o zəngin, imkanlı insanlar üçün də bizim məmurlar üçün də dövlətçiliyə ən böyük xidmətin bariz nümunələrindən biri də imkansız insanların, vətəndaşların yanında olmaq. Yardımlaşmaq və paylaşmaq. Allah onların malın, pulun bərəkətli eləsin, daha da artsın. Və onlar da paylaşdıqca, yardımlaşdıqca Allah da o malın, mülkün bərəkətini söylədiyiniz kimi artıracaq. Ona söz verir Allah Taala. Bəli, Allah hamı əmin olsun. Biz özümüzdən demirik. Bəli. Biz hədisin işığında Allahın bu müqəddəs kitabda söylədiklərinə dayanır, o prinsiplərə, o meyyarlara dayanır və onların da övladlarının, özlərinin qəfil ölümlərdən, vaxtsız əcəllərdən, ani ölümlərdən mühafizə olunması üçün bir suğurtaya çevriləcək. Çünki malın, mülkün sahibi özü vəd verib, o Seyid Camal deyir ki, vədi verə sonra arxasından qaça, o bütün yaradılmışları yaradan üçün sevəcəksənsə, Rəbbin də səni sevəcək, səni himayə edəcək. An ölümlərdən, əzərlərdən, pisliklərdən səni qoruyacaq, dövlət yanında da, xalq yanında da sən hörmətli şəxsə çevriləcəksən. Həm də sədəqə bəlanı dəf edir. Qalxandır, söyləyir Rəsulallah. Sədəqə bəlanı təşəkkür edirəm. Zəklərdən qəbul səsli mesajlardan qəbul edək. Amma bu önəmli bir mesajlar idi. Su içəyin ki, 12 dəqiqəmiz var. Əhməd bəy, müəllimə su verməmisiniz, xəbəriniz olsun. Var mı? Hə, var. Qəbul edə bilərsiniz. Hə, növbəti sual. Salam. Üçüncü Qədir gecəniz mübarək olsun. Bizim sevimli alimimiz Seyid Camal qardaşım. Sizi
Bu Ramazan gecəsini, 3-cü Qədir gecənizi təbrik edirəm. Eyni zamanda qonaqlarınızı təbrik edirəm. Hörmətli Ceyhun millət vəkilimiz, ilahiyyatçı alimimiz Ceyhun müəllimi salamlayıram, Əhməd müəllimi salamlayıram. Çox şadıq ki, belə gözəl qonaqlar dəvət eləmişsiniz efirinizə. Mənim sizə bir xahiş və təvəkkəm var ki, hörmətli Seyid Cəmal qardaşım, siz bütün il boyu bizim zəhmətimizi çəkirsiniz, dini cəhətdən mərifləndirirsiniz. Eyni zamanda da bu gecə Ramazan gecəsində də məxsusi gecələr də, saat axşam da iftar vaxtı, eyni zamanda gecə də bizim əziyyətimizi çəkirsiniz. Sizdən bir xahişim var, haqqınızı bizə halal eləsəz, çox sevinərik. Bu gecənin xatirinə də Allahdan arzu edirəm ki, Allah sizə də, qonaqlarınıza da can sağlığı, uzun ömür versin və bu gözəl verilişiniz davamlı olsun. İnsanlarda mənəvi saxlıq ruhunu aşılayan, insanlara vətənpərvərlik ruhu aşılayan bu verilişiniz daimi olmağı arzulayıram. Bu gecənin xatirinə Allah sizə can sağlığı qonaqlarınızla birlikdə uzun ömür nəsib etsin. Amin. Sizi narahat eləyən jurnalist, yazar Gülnarə İsmailzadə Tomrisi idi. Allah sizi var eləsin. Gözəl yazarımız, mən sizə təşəkkür edirəm. Məni tərlətdiniz. Öncə onu söyləyim ki, həqiqi müdafiə etmiş öz elmləri ilə, savadları ilə. Alimlərin yanında məni alim adlandırmanızı həzm edə bilmədim. Allah razı olsun, təşəkkür edirəm. Biraz da kövrəldim, açıq söyləyirəm. Çünki yüzlərlə izləyicilərimiz var. Onlar bizim apardığımız, açıq söyləyirəm, ailəcə apardığımız bu mücadilədə bizə xoş sözlər söyləməsi və bizə dua etməsi, milli mənəvi dəyərlərimizin işığında az da olsa bu mücadiləmizə verilən qiymət bizi növbəti hədəflərə doğru bir az da sürətləndirir. Sizləri də... Yəni, yenə də o məsələyə gəlirik ki, görün bizim insanlarımız necə incə qəlblidir. Sizi bugün çox çövrələn gördüm. Yox, bu imanın göstəricisidir. Yəni, görün, yəni mən niyə kövrəlirəm? Azərbaycan xalqının bu yüksək imanına görə. Allah sizi qorusun. Bu yüksək diqqətinə görə. Bu göstəricidir, baxın. Yəni, nə deyir? Bu bizim işimizdir, biz bunu edirik. Haqqın varsa halal olsun. Qayıdıb nə deyir? Deyir ki, haqqınızı halal edin. Bunun üçün insanda iman olmalıdır, incə qəlb olmalıdır, sevgi olmalıdır, məhəbbət olmalıdır, dəyər olmalıdır. Təşəkkür edirəm. Ona görə də Allah razı olsun. Elə o gözdən axan o yaşlar, Yunus Əmrə nə deyir? Dünə söylədim. Dünyanın ən gözəl gülləri nəmişli yerlərdə bitər. Könlü güllə dolu olanlar xalqın, dövlətin, cəmiyyətin, siyasi əqidəsindən asılı olmayaraq hər bir kəsin görmək istədiyi millət vəkilidir. Məncə elə inamda Rəbbimizin verir. O xalq da bunu çılpaqlığı ilə görsün. Niyə? Çünki xalq möhtazdır bu görüntüyə. Bu ayniya, bu açıq söyləyirəm bunu. Bunu cəsarətlə söyləyirəm, çünki gündə 50, 30, 10, ən azı 2 şəhid ailəsi ilə 3 gündə gedə bilmirəm. Artıq studiyada qalırıq. Mən görürəm insanlar qiymət verir və insanlar arzuluyur. İnsanlar təşəkkür çəkdirib paylaşmaq istəmir. İnsanlar bunu istəyir. Və tanınmış bir yazar Seyid Cəmaldan, siz inamın komandasısınız, açıq söyləyirəm, heyətisiniz. Gecə bilmirsiniz, gündüz bilmirsiniz, bizi tək qoymursunuz. Xalq, xalqın gözü tərəzidir. Və əgər bizim düşüncəmizdə hakim olan Allahım, bu vətən üçün, bu dövlət üçün mən bunu gözləyirəm. Mən burada nə cənab prezidentdən, nə dövlətimdən, hansısa məmurdan mən təşəkkür gözləməyəcəm. Bu dövlət bizimdir, ən təhlükəlisi dövlətsizlikdir. Mənim gücüm çatan budursa, mənim nüfuz dairəmdə bunları edib, xidmət edərəmsə, bir damla olar, o yol mübarək olacaq. Onda sənin himayəsin Allah, dövlət özü olacaq. Sənin duasın, bax o yazar xanımlar olacaq. Bu da bizim üçün, bizim növbəti hədəflərə yürməmiz üçün bizə bəs edəcək. Təşəkkür edirəm. Nə haqqım varsa halal olsun. Buyurun, xanım redaktor. Salam, hörmətli inam verilişi. Mən sizin hamınızı salamlayıram. Tutduğunuz oruçlar qəbul olsun, qıldığınız namazlar qəbul olsun. Mən nəvəm olubdur, qaynatamın adını qoymaq istəyirəm ona.
Qaynatam rəhmətə getməmişdən əvvəl adı özü vermişdi. İndi mənə deyirlər ki, heyvan kəsməlisən, halva pişirib, neçə bir neçə adam yığıb, süfrə açmalısan. Bu nə dərəcədə, doğrudur ya səhvdir? Xahiş edirəm, məni məlumatlandırasınız. Görürsünüz, xanım redaktor xahişi nəzərə alır. Allah qaynatanızın məkanını cənnət etsin. Allah vəfat etmiş valideynlərimizi bağışlasın. Amin. Axirətini amin. Xeyirli etsin. Ceyhun müəllimin atası yeni vəfat Allah edib. İnşallah ruhuna acaqdır ki, övladı bütün məmləkət üçün inamın işığında, İslamın doğrularını, mənəvi dəyərlərin, həqiqətlərini çatdırır. Mən çox istəyirəm belə sualların canlı efirə daşınmasını. Siz bilirsiniz qohumda, əqrabada nə deyirlər? Görürsən, Seyid Cəmal övladını, atasının adını qoydu. Bir heyvan kəsib, bir süfrəyə bizi yığmadı ki, gedək orada bir, belə ifadə kobu çıxsa deyəcəm, orada bir yeyək içək. Bir el qınağı da var da. Biz bundan da xilas olmalıyıq. Söz sizindir. Bir dəfə də məsələyə toxunmuşduz. Mən elə burada... Bu yüzlərlədir. Fürsətdən istifadə edib bu məsələyə qayıtmaq istəyirəm ki... Bu vacibdir mi? Adı qoyduqda toxumları yığ, yəni, süfrə az. Önəmli məsələ nədir? Bunu bir dəfə də siz bir işlə toxunmuşduz. Mən məcburam bunu deməyə. Bizim bəzi belə din adından dəllallıq edən insanlarımız var ki, onlar bəzən dinimizi çətinləşdirirlər. Belədir. Yəni, misal üçün, mütləq hamını yığmalısan, Quran xətmədirsən, yığmalısan, molla gətməlisən, mütləq hamımız yığışmalıyıq bir yerdə və böyük bir ziyafət təşkil etməlisən, pulun var, imkanın var, yoxdur və bunu etməlisən. Belə bir məsələ dinimizdə yoxdur. Yəni, bəzi hallarda, çünki burada maraqlar da olur. Hansısa kimlərsə bundan sui-istifadə edərək... Öz biznesini möhkəmləndirir. Möhkəmləndirməyə çalışırlar. Burada bir məsələ belədir, adı qoya bilər. Sadəcə dinimizdə nə var? Övladı dünyaya gələn insan, bu vacib deyil, bu əqiq deyilir buna. Yəni, bu övladının dünyaya gəlməsi üçün müəyyən bir dövrdən sonra insanları toplayıb bir ziyafət verə bilər. Amma bu vacib deyil. Amma mən bilirəm, hökm deyil. Amma mən bilirəm ki, bəziləri deyir ki, yox, sən bunun üçün belə etməlisən. Bu vacib deyil. İmkanına nasılıdır? Onun üçün də mütləq halva bişirmək, mütləq kimisə çağırmaq, mütləq bu formada... Təmtəraqlı bir şey ehtiyac yoxdur. Bəli, ona, onlar ayrı-ayrı məsələlərdir. Amma mən onu xüsusi vurğulayıram ki, yəni, övladı yeni dünyaya gələn insan, dinimizdə belə bir ənənə var. O başqa. Amma bunu israf halına gətirməyəcək. Sırf bunun üçün belə bir böyük mərasimə ehtiyac yoxdur. Təşəkkür edirəm. İmsaka 4 dəqiqəmiz var. Ona görə məlumatınız olsun. Sonra biz günah sahibinə çevrilmək. Sağ olsun ki, xanım redaktor tək suallara daşımır. Bax, bunları da söyləyir. Bir sual da qəbul edək. Buyurun. Sabahınız xeyir olsun, inam sevər heyəti. Hamınızın bu Ramazan ayını təbrik edirəm. Təbrik edirəm. İnşallah Allah qoysa Ramazanın sonuna gəlirik. İnşallah Allah qoysa gələn bu vaxtda inam verilişinə baxa-baxa Ramazanı tuta bilək, orucumuzu tuta bilək. Allah hamının orucunu, namazını qəbul eləsin. Mənim sizə belə bir sualım vardır. Mənim nənəm qeyri-müsəlmandır, Rus millətindəndir. Sadəcə olaraq bu insanı rəhmətə gedəndə müsəlman qaydası ilə bu bastırılmışdır. Mən bütöv Quran tapşıranda, tilavət edəndə onun da adını çəkirəm. Bəzi adamlar mənə deyir, olmaz, bəzilər də deyir, olar. İndi mən qalmışam belə, amma mənim vicdanım qəbul eləmir. Axı, mənim nənəm olubdur. Mən onu, nə məsləhət görərdiniz mənə? Mən onun adını çəkə bilərəmmi Quranı tilavət edəndə? Sağ olun, çox sağ olun, təşəkkür edin. Biz sizə təşəkkür edirik. Allah nənənizin axirətini xeyirli qərar versin. Allah rəhmət etsin. Belə bir nənəniz olub ki, onun da nəvəsi bağ-ilahi etiqatla ibadət edir, rusdur, Quran oxuyur və inamın işığında da bizim üçün dua edir ki, növbəti ildə də biz həyatda olaq, qismətimiz isə Allahın rizası ilə sizlərə xidmət göstərək. Buyurun, kimlərdir bu bəzi adamlar özlərinə fətva verirlər?
Vallahi təəssüf ki, yəni elə insanlar çoxdur. Bu bizim biraz ağırlı yerimizdir. Sizin də hamımızın da bəyənməmək. O məşhur bizim bir fikir, Azərbaycanda yanılmış bir fikir. Hər şeyə bir mız qoymaq, bəzən Allahın yerinə Allahlıq etməyə çalışmaq, hökm verməyə çalışmaq belə insanlarımız var. Bəlkə də indi bu cahillikdən irəli gəlir. Bəlkə də dinə olan sevgidən gəlir. Amma insanlarımız belə məsələlərdə diqqətli olsunlar. Əgər həmin xanım müsəlman ailəsində olubsa və böyük ehtimal o qaydalarla o, müsəlman mədəniyyətin ənənəsini də qəbul edibdir, düşünürəm ki, onu oxuya bilər. İndi burada sırf rus olmaq məsələsi qeyd olundu. Amma biz bilmirik, bəlkə də o müsəlman ailəsində böyüdüyünə görə... Yox, özür istəyirəm, dönədir, hörməti məsələm, deyir, İslamı qaydalarla dəfin edilir. Yox, İslamı qaydalarla dəfin edilə bilər, onların özünün yəni, içindən gələ bilər. Amma həmin xanım İslamı qəbul edib, onu etməyib, yəni, yəqin böyük ehtimal qəbul edib, o aspektdən biz yanaşsaq, əgər o qaydalarla ediblərsə, demək o müsəlman ailəsinə də gəlibsə, İslamı qəbul edib, İslam ənənələrini qəbul edibdir. Ona görə də inşallah Allah Taala onun ən az onun axirətinə nəfri üçün qəbul edə bilər. Təşəkkür edirəm. Layiqli bir cavabdır. İslam mərhəmət dinidir sonuncu din olaraq və digər dinlərə də kitab özü, eləcə də İslam böyükləri hər zaman içməyin sudan, üzr istəyirəm, sevgi və xanım redaktor görürsünüz necə qoruyur, oradan mənə deyir su Allah içməsin. Razı olsun. Amin. Allah razı olsun. Yəni bu sevgi, bu mərhəmət, bu rəhmət, bu şəfqət İslamın qaynağıdır. Onsuz da İslam, hər gün deyirəm, İslam yaxşılığa dəvət, pisliklərə çəkindirməkdən ibarətdir və ölkəmizdə tolerantlıq, dillər arası münasibət, millətlər arası münasibət dünyanın heç bir ölkəsində olmayacaq qədərdir ki, inamın ışığında da biz bunu görürük və yüzlərlə buna bənzər suallar var. Ancaq Quran gecəsidir, ehtimal olunan üçüncü Qədir gecəsidir. Bu gecə Quranların, Quranın daha çox oxunması, haqq sahiblərinin anılması, vətən şəhidlərinin, Qarabağ şəhidlərinin, 20 yanvar şəhidlərinin, Xocalı şəhidlərinin, vətənin, dövlətin, bayrağın uğrunda layiqincə mücadilə vermiş elm adamlarının, irfan adamlarının, mədəniyyət adamlarının, fərqi yoxdur hansı sahədə, hansı peşədə çalışıblar, amma işinə, vətəninə, dövlətinə sadiq olublar. Məncə elları da bu gecə şəhidlərlə bərabər almaq bir iman məsələsidir. Azərbaycan İlahiyyət İnstitutunun kafedra müdürü, çox sevdiyim və dəyər verdiyim və ustad adlandırdığım Əhməd Niyazovun da canlı efirdə siz Quran oxudunuz mu? Xeyr. Gəlin bir ilkə Qədir gecəsində imza ataq. Onsuz da xəbər saytları da yazır ki, inam ilklərə mənəvi dəyərlərin keşiyində imza atmaqdadır və xalqın inamını qazanır. Allah razı olsun, biraz məni layihəmi tərif edirlər. Amma düşünürəm ki, bu ilklərə biz imza atmaqla müəyyən buzları da sındırmış olduq ki, bəli, millət vəkili mənəvi dəyərlərin işığında İslamın doğrularını cəmiyyətə aydın bir şəkildə, dürüst bir şəkildə çatdıra bilər. Sadəcə o fürsəti dəyərləndirmək üçün biraz cəsarət lazımdır, biraz iman lazımdır. Yoxsa dəvət etdikdə millət vəkili söyləyəcəksə ki, Seyyidim, mənim dindən başım çıxmır. Seyid də qayıdacaq dindən başını çıxmışsa parlamentdə nə işim var, əziz dostum? Çünki o həmin millət vəkili dostum deyilə söyləmişəm. Allah hamısını qorusun, bütün millət vəkillərimizi qorusun, mühafizə etsin, Allah onların da övladlarını, sevdiklərini qorusun. Amma bu bir mesajdır ki, mənəvi mühitimizdə, inamın işığında Azərbaycan İlahiyyət İnstitutunun, o Azərbaycan İlahiyyət İnstitutu ki, onu dini qurulmuşsa Dövlət Komitəsinin nəzdində, Qarabağın Fatihi, Müzəffər Ali Başkomandanımız İlham Əliyev cənablarının sərəncamı ilə yaradıldı və həmin institut Azərbaycanda xurafatın, cəhalətin, dini darlığın qarşısını alınması üçün bir qalxana çevrildi. Mən biraz irəli gedərək söyləyim, iftixar duyaraq, inamın işığında ideoloji baxımdan artıq sizin kimi aydınların xalqa xitabı bunu göstərir və nəticələri göz önündədir. Eləsə bir ilkə yenə imza ataq, Azərbaycan İlahiyyət İnstitutunun kafedra müdürü əziz şəhidlərimizin mübarək ruhları üçün Quran qiraətinə buyursun. Quranı izin lazımdır yoxsa? Təşəkkür edirəm. Bu da bir dərsdir mənə. Mən şəxşünas olaraq bütün ayələri belə cəsarət etmərəm. Buyurun. أعوذ بالله من الشيطان الرجيم
Bismillahirrahmanirrahim. Ma kana Muhammadun aba ahadim mir rijalikum walakin ma kana Muhammadun aba ahadim mir rijalikum walakin rasulallah ma kana Muhammadun aba ahadim mir rijalikum walakin rasulallahi wa khataman nabiyyin wa kana Allahu bikulli shay'in عليما يا أيها الذين آمنوا اذكروا الله ذكرا كثيرا يا أيها الذين آمنوا اذكروا الله ذكرا كثيرا يا أيها الذين آمنوا اذكروا الله كثيرا وسبحوه بكرة وأصيلا هو الذي يصلي عليكم وملائكته ليخرجكم من الظلمات إلى النور ليخرجكم من الظلمات إلى النور وكان بالمؤمنين رحيما صدق الله العظيم سبحان ربك رب العزة عما يصفون وسلام على المرسلين وسلامة على المؤمنين والحمد لله رب العالمين اللهم صل وسلم وزد وبارك
على رسول الله وآله الأطهار اللهم صل وسلم وزيد وبارك على رسول الله وآله الأطهار اللهم صل وسلم وزيد وبارك على رسول الله على رسول الله. Salam olsun axırın və əvvəlin seyyidi, hər iki cəhanın günəşi Məhəmməd-i Mustafa'ya. Salam olsun Uhudun, Bədrin, Xəndəyin, Kərbəlanın, Çanaqqalanın, Qarabağın şəhidlərinə. Ya Rabbi, Azərbaycan İlahiyyət İnstitutunun kafedra müdürü, mən onu Allahın yaxın, Allaha yaxın, sevimli qullardan olacağına şübhə etməyən bir möminin olaraq yalvarıram. Oxuduğu şəhidlərimizin əziz ruhları üçün Quran kəlamlarını öz dərgahında qəbul edəcəyinə inanır və ümid edir, yalvarıram. Ya Rəbbim, Qədir gecəsinin bu sübhün erkən çağında, Ya Rəbbim, mələklərin belə bizi seyr etdiyi bu çağda şəhidlərimizi xəbərdar edəcəyinə inanır və təvəqqə edirəm. Ya Rəbbim, şəhidlərimizi Kövsər başında İslamın günəşi, özünün əziz bildiyin, tərif etdiyin İslam Peyğəmbəri Məhəmmədi Mustafa ilə görüşdür Allahım. Allahım, Peyğəmbərin, onun pak əhli beytinin, şəhidlərin şəfayətini, şəhid doğmalarının, eləcə də qəhrəman qazilərimizin, vətənimizin, dövlətimizin varlığı uğrunda canlı fəda etmiş, Ya Rəbbim, diri şəhidlərimiz olan məxsus olaraq qazilərimizin də üzərindən əksik etməklə. İnanca, imana bağlı olan, vətəninə, dövlətinə, bayrağına könül verən və bu yolda bir kimsədən təmənna udmadan, ummadan mənə Allah bəs edər, mən bu xidməti etməklə, şərəfli ömrümü şərəflə yaşamaq istəyirəm. Sən xəbərdarsan, sən xəbərdarsan gizlinlərdən deyə hönkürükləri ilə xalqına, dövlətinə, bayrağına, Müzəffər Ali Baş Komandanına dua edən və bu duadan heç bir təmanna gözləmədən bu torpaq, bu vətən, bu əskər, bu zabit mənimdir. Onların varlığı mənim namusumun mühafizəsi deməkdir düşüncəsini könüllərinə hakim edənlərin də keçmişlərinə ehsan elədik, xəbərdar elə, ya Rəbbim. Ya Rəbbim, ölkəmi təhdid edənlər var. Ya Rəbbim, xalqımızı, vətənimizi təhdid edənlər var. Güc mərkəzləri var, dövlətlər var. Xəyanətkara, ya Rəbbim, sahib durmağa çalışan fitnə fəsad toxumu səpənlər var. Daxildə və xaricdə milli dönüklər var, satqınlar var. Ya Rəbbim, sən onları hamıdan yaxşı tanıyırsan. Bəs sən tanıdığın halda, sahibimiz sən olduğun halda, Ya Rəbbim, sən izin verməzsən, sən izin verməzsən, onların tələlərinə özlərini sal. Onların öz ölkələrində başlarını özlərinə qat. Necə sən Qarabağın fatihi, Qarabağın xilaskarı, Ərşdə İlham Əliyevi seçdin, indi isə sən onu həmşəkindən artıq gücləndir. Amin. Sən onun gücü ilə ordumuzu daha da gücləndir. Xalqımızı gücləndir. Bizi birlikdə, vəhdətdə yeni-yeni zəfərlərə götür. Bizi xanın kəndində, bizi Xocalımızda bir-birimizə sarılıb, həm də sənalar içərisində səcdə ilə şükür etməyi bizlərə sonsuz xəzinənlə, mərhəmətindən ehsan elə. Qoy dualarımız ərşə ucalsın. Ustadım, mən sizə təşəkkür edirəm. Həqiqətən təşəkkür edirəm ona görə ki, bizi duyğulandırdınız. Bizim qəlbimizi, biz deyəndə mən inamsevərləri nəzərdə tuturam.
Biz deyəndə bu an ekran başında dualarımızdan, bu ilahi sehirdən ayrılmayan nə gözəl bir gecə oldu seydim deyən və düşüncəsini könüllərinə hakim edən bütün sevdalıları, aşıqları deyirəm, var olasınız. Heç nə cavabsız qalmır. Bax, əziz izləyicilərimiz, Azərbaycanın dini mühitində, dini komitənin nəzdində, Cənab Prezident tərəfindən, Qarabağın Fatih İlham Əliyev tərəfindən, Azərbaycan İlahiyyət İnstitutu yaradıldıqda Ceyhun müəllim xatırlayar. O zaman telefon açdıq, bərabər bir arada olduq. Mənim belə bir bəyanatım vardı Azərbaycan Əhl-i Beyt mənsubları adına. Azərbaycanın dini mühitinə yeni nəfəslər gələcək. Hörmətli millət vəkilim, xatırlayırsınız. Bəli, hətta gəldiniz İlahiyyətin üstündə bir görüşdə. Bəli, Sevinc xanımın rəhbəri ilə Yeni Üfüq Mənəvisinin təbliğ ictimai birliyi ilə. Orada da söylədik, sizin rəhbərliyinizlə ki, yeni nəfəslər gələcək və boşluqlar doldurulacaq. Şükür, Cənab Prezidentin etimadı Azərbaycan İlahiyyət İnstitutu tərəfindən bütünlüklə özünü doğrultmaqdadır. Adamlar yad ölkələrin təsiri ilə deyil, Azərbaycanda milli şura, milli məfkuriyə bağlı Azərbaycan dövlətçiliyinin mühafizəsini, öz şərəfinin mühafizəsi bilən sizin kimi aydınların işığında bir qaynaq olaraq, bir mənbə olaraq istinad edirlər və inamın işığında da olmanızdan məmnunam. Allah səsinizə, nəfəsinizə, elminizə güc versin. Amin. Dəqiqələrimiz az qalsa da, dualarımız çox vacib idi. Çünki dua müsəlmanın can sığortasıdır. Xalqımız, dövlətimiz adına bu gecə dualarımızın ərşə uzalacağına, Rəbbin dərgahında ol deyə qəbul olunacaq dualardan olduğuna inandığına görə bol-bol dualar etdik. Ancaq suallardan da bir neçəsini qəbul edək, qısa formada olsa da cavablandırarıq ki, izləyicilərimiz də bizim üçün əlavə dualar etsin. Buyurun, xanım redaktor. Sabahınız xeyir. Sizdən bir söz soruşum, zəhmət olmasa deyil. Şübhə ilə namaz qılmaq olar? Təşəkkür edirəm. Çox vacib suallardan biridir. 10 gündür ki, buna bənzər onlarla suallar ünvanlanır İnamın WhatsApp nömrəsinə. Hörmətli millət vəkilim, Əhməd müəllimə istirahat verək. Yəni, şübhə ilə dedikdə xanım nəyi nəzərdə tutur? Biraz yəni, dəqiq fikir bildirmək. Yox, üzr istəyirəm, mən bir açıqlama... Siz bəlkə də o biri suallardan bilirsiniz. Onlarla belə sual gəlib ki, mən narahatam, təlaşlıyam, mən bu namazı qılıram. Məsələn, bir neçə sual belədir ki, mən namaz qılarkən zənnə qapılıram. Görəm mənim bu namazımda nəyi yanlış etdim, nəyi doğru etdim, bəlkə də mənim namazım qəbul deyil. Neçənci rükatı qıldım? Neçənci rükatı? Yox, mən iki rükatı səhv qıldım, yenidən qıldım. Yəni, buna bənzər, qısa formada söyləsəm məzmunca, suallar çoxdur. Demək... Ümumiləşdirərək cavab istəyir. Bəli, burada mən ona görə dedim ki, biz bilək nəyə toxunaq, nəyə toxunmayaq. Burada belədir, yəni tövsiyə odur ki, insan namaza başlamamışdan əvvəl özünü namaza hazırlasın. Psixoloji olaraq, mənəvi halda Allaha yönəlsin. Və ikinci məqam odur ki, hamı bilməlidir ki, şeytan, indi bu dinimizdə var. Güclü pəhlivandır. Bəli, vəsvəsə eləyir insana. Məsələn, bu hamı da olur, siz bir əşyanı itirirsiniz, tapırsınız, gəlb əlinizi təkəbbür edib, namaz qalanda birdən şeytan hardansa ağlıza gətirir ki, filan məsələ filan yerdədir və ya unutduğunuz bir fikri sizin ağlıza gətirir. Ona görə belə vəsvəsələr olur, insanlarımız bundan narahat olmasınlar. Yəni, namaz belədir ki, namaz xuşu ilə qılınmalıdır. Xuşu ilə nə deməkdir? Zirsirəm Allah yaddaşımıza gətirir. Bəli, yəni, əlbəttə ki, əlbəttə indi olur belə ki, ona görə xuşu nə deməkdir? Yəni, biz maksimum dərəcədə çalışaq namazda dünya işlərinə fikirlərimiz getməsin. Amma qaldı ki, bəzən, bəlkə də mən onu nəyə görə soruşdum, kimlərsə gəlir sənə namazın qəbul deyil, sən belə qıldın, elə qıldın, bu Allahın işidir. Siz səmimi formada Allaha yönəlin və təslimiyyət olun və o şeytanın vəsvəsəsinə və bəzən də o Nəs surəsində və Fələq surəsində qeyd olundu ki, insanların vəsvəsəsinə fikir verməyin. İbadətdə ən önəmli məsələ səmimiyyətdir. Səmimiyyətdən ibarət. Səmimiyyət varsa Allah onu qəbul edəcək. Ona görə narahat olmayın. İndi o namazın o bir rükət, iki rükət, həmin mənim dediyim məsələ ilə bağlı da, əgər o qarışıqlıq varsa, onunla bağlı səhv səcdəsi var. Yəqin ki, bizim xanım onu bilir. Yəni, siz əgər qarışdırmışsınızsa, onun və ya hansısa bir sözü düz deməmişsə, sonra səhv səcdəsi eləyə bilərsiniz. Amma
özünüzü elə çox, o da bizim insanımızın imanının gücündən irəli gəlir. Özünüzü çox sıxmayın, özünüzü çox narahat etməyin ki, görən qəbul olunacaq, qəbul olunmayacaq. Zənnə varmayın. Bəli, biraz yönəldik. Allah o hədisdə də qeyd olunduğu kimi, biz bir qarış gedəndə Allah Taala bizə bir neçə qarış gələcək, bir addım atanda o bizə qaçacaq. Biz ona yönələk, o bütün ibadətləri qəbul edəcək və bir amin. Də insanlarımızla, mən yeri gəlmişkən, düzdür, vaxtımız azdır, bəzən bu bölücülük çoxdur. Sən möhürlə qılısan, qəbul olunmayacaq, sən əli bağlı qılısan, əl açıq qılısan. Əslində? Bu söhbətləri qoyaq qırağa, mənim əzizlərim. Bu təfriqədir. Bu təfriqədir. Bizim heç birimizdən o dünyada soruşulmayacaq ki, sən sünni idin, şiə idin, sən hansı məzhəbdə idin. Bizdən soruşulacaq ki, o dinimizdə var, qəbirə gedəndə bizdən konkret suallar olacaq. Müsəlman idin, namaz qılırdın, qılmıydın. Bu təfriqəçiliyi qoyun qırağa, bu bir-birinin əməlinə bidət deməyi qoyun qırağa. Gəlin, ümumi milli məsələlərdə bir olaq. Baxın, bütün məzəblərin Allahı da eyni, Peyğəmbəri deyilə, mələki deyilə, kitabı da nəyi biz bölə bilmirik, nəyi bəyənə bilmirik. Əgər mən səhv edirəmsə, onun qiymətini Allah verəcək. Sən məndən daha yaxşı qılırsansa, onun qiymətini Allah verəcək. Bu bölücülüyü qoyaq qırağa, yəni filan kəsin verilişində belədir, filan kəsin verilişində elədir. Əsas bu ümmətə, bu dövlətə xidmətdir. Mən belə xidmət göstərirəm, siz elə xidmət. Bəs siz hansı xidməti göstərirsiniz? Mükəmməl bir cavabdır. Siz o bölücülüyü etməklə dinimizə də, millətimizə də, dövlətçiliyimizə də xəyanət edirsiniz. Bunu etməyin. Namaz, xəyanət edirsiniz. Bəli, namaz bəndə ilə Tanrı arasında ünsiyyət vasitəsidir. Onu ora özünüzü zorla daxil edib, insanlarla bəndə arasına girməyin. Nifaq toxumu onun müqəddəsliyin, paklığın qoruyun. Mükəmməl bir çağırış oldu. Vaxtımız çox az qalıb. Və İslamın gətirdiyi qaydalara dayanaraq, yenə də təkrar söyləyirəm, Quranın hökmlərinə və hədisin işığında tam cəsarətlə söyləyirəm ki, əziz dəyizlərimiz, hörmətli millət vəkilimin və ilahiyyatçı aləmin söylədikləri doğrudur. Çünki İslamı qaynağa görə biz bilirik ki, hər kəs öz günahının daşıcısıdır. Amma Azərbaycanın milli və dövlət maraqlarına dayanaraq, dini heysiyyat sahibi olaraq, seyitcam olaraq belə söyləyirəm. Biz 44 günlük müharibədə bizim qəhrəman zabit və əsgərlərimiz bir-birinə soruşmadı, sən hansı cəmaatdansan. Onlar bu vətən və dövlət adına hər hansı bir ölkənin fətvası ilə deyil, Müzəffər Ali Başkomandanımız, Qarabağın Fatihi, İlham Əliyev cənablarının qətiyyətli Ali Başkomandanlığı ilə şəhadət şərbətinə təşni oldular. Çoxu qazi, çoxu şəhid oldu. Digərləri isə vətən dövlət adına mücadiləsini davam etdirməkdədir. Və fitnə fəsad toxumu səpənlər dinin gətirdiyi qaydalara olduğu kimi mənəvi dəyərlərimizə də zid davranışlar sərgiləyirlər. Və düşünürəm ki, xain və xəyanətkar o qrupların zərərsizləşdirilməsi prosesini də dövlət təhlükəsizliyi xidməti, Azərbaycan polisi çox ləyaqətlə həyata keçirir və hər bir xalq bu məsələdə dövlətin yanında olmalıdır. Çünki ən təhlükəlisi dövlətsizlikdir. Allah dövlətimizi qorusun. Vaxtımız nə qədər qaldı? Mən sizin hər birinizə təşəkkür edirəm. Ancaq sonda Yenə də hər biriniz qısa da olsa ürək sözlərinizi vəfalı izləyicilərimizlə bölüşmənizi istəyirəm. İnanırsanız, xanım redaktor deyir, yüzlərlə təşəkkürlər gəlir sizin hər birinizə, üzr istəyirəm, inam komandasına. Biz bunu gündəmə daşımırıq ki, özünü reklama çevrilməsin. Çünki hədəfimiz millət, dövlət, dinimiz adınadır. Bu vəhdətin işığında olanlar heç vaxt sağ ol da gözləməzlər, sadəcə dua gözlərlər. Ona görə vəfalı izləyicilərimiz, dualarınız bizə bəhs edər. Bu, Nəhmət müəllim. Ceyhun müəllimdən başlayıb. Ceyhun müəllim, buyurun. Fərq etməz. Biz Ramazanın son 10 gününə daxil oluruq. Bir tərəfdən biraz şəhidlərimiz oldu, bəli. Oldu, bəli. Biraz narahatıq ki, o mənada ki, artıq Ramazan gedir və biz Ramazanı arxada qoyuruq. O Ramazanın abhavası fərqlidir. Allah Taala inşallah növbəti Ramazanları bizə qismət eləsin. Allah dövlətimizi qorusun, ölkəmizi qorusun. Mən bir daha deyirəm, ölkə rəhbərimizi qorusun, cənab prezidenti qorusun.
dövlətimizin müstəqilliyi, təhlükəsizliyi üçün çalışan insanlarımızı qorusun. Siz çox gözəl qeyd etdiniz. İnsan nankor varlıqdır, biz keçən dəfə də dedik. Unutqandır. Bəzən nemətləri itirəndən sonra onu anlamağa çalışır. Bəli, ən böyük bədbəxtlik, ən böyük faciə dövlətsizlikdir. Şükür bizim dövlətimiz var, müstəqil dövlətimiz var və biz birliyimizi qoruyaq. Biz müharibədə də birlik sayəsində, həmrəlik sayəsində qalib olduq. Bugün bizim cəmiyyətimizi firqələrə, məzhəblərə, təriqətlərə bölərək bir-birimizi qarşı-qarşıya gətirmək istəyənlər var. Bir olaq, həmrək olaq, dövlətimizin daha da güclü olması üçün çalışaq. Bu ölkə gözəl ölkədir, bu ölkənin insanı gözəl insandır. Təşəkkür edirəm. Əlbəz mənim, çox özür istəyirəm, dönə-dönə özür istəyirəm. Biz sizinlə axşam yenə görüşəcəyik. Hə, buyurun, buyurun, bir dəqiqəmiz var ona görə. Buyurun, əstağfurullah. Son söz olaraq, mən belə deyim, biz əgər burada əminamanlıq içərisində dua edə biliriksə, səcdə edə biliriksə, ibadət edib, əhya gecələri, Ramazanı yaşayıb, oruç tuta biliriksə, biz bunu borçlu olduğumuz bir əminəmanlıq var. O əminəmanlığın səbəbi səngərdə keşiyimizi çəkən əskərimizdir. Allah qorusun. Və o əskəri qoruyan dövlətdir. Ona görə də biz bizim buradakı dualarımız o əskərdə keşiyimizi çəkənlərin ayıq və sayıqlığına əsaslanır. Onlara dua açıyıq biz, əskərimizə. Hər bir an, onsuz da bu iki saat boyunca ilə hər fürsətdə dualarımız qəhrəman zabit və əskərlərimiz də oldu. İnşallah dualarımız ərşə ucalır. Var olasınız, vaxtımız bitir. Əziz və vəfalı namsevərlər, sonuna qədər Qədir gecəsini, ehtimal olan Qədir gecəsini bizimlə keçirən vətəninə, dövlətinə, bayrağına sevdalı olan aşiqlər, Allah hər birinizdən razı olsun. Allah oruç və namazlarımızı əksikləri ilə qəbul etsin. Allah vətənimizi, dövlətimizi, Müzəffər Ali Başkomandanımızı qorusun. İnşallah iftara doğru Allahın izni, Azərbaycan dövlətinin himayəsi ilə yenilməz bu inam komandası ilə görüşünüzə gələcəyik. Özünüzə yaxşı baxın. İtaət və ibadətdə qüsura yol verməyin. Allah sizinlə olsun. Uca və əziz Rəbbimiz canımız, can Azərbaycanımızı qorusun.